Salam, hər vaxtınız xeyir dostlar. Biraz gecikməklə də olsa axır ki başladıq. Çünki üzrlü sayın biraz dediyim biraz çox gecikmə oldu. Yarım saata yaxın gecikmə oldu. Çünki biraz texniki problemlərimiz oldu. Mən canlı yayımı digər sosial şəbəkələrdə də paylaşım ki həkim dostlar qoşula bilsinlər. Belə. Ümid edirəm ki, yaxşısınız. Facebook-da da qoşulun. Bugün sizinlə öncə biraz şey barəsində danışacağım. Sosial şəbəkələrdəki fəaliyyətiniz haqqında danışacağım. Çünki bəzən tez-tez suallar gəlir. Baxıram ki, bəzi yeni qoşulan həkimlərimizin sosial şəbəkələrdəki fəaliyyətiniz haqqında biraz məlumatsızdılar. Nərman doktor qoşulana qədər, təbii ki. Nərman doktorun biraz texnik olaraq problemləri oldu, ilə bağlı səs problemləri oldu. Canlı yayın başladı, yazaq. Okey. Bu günləri bilirsiniz, yəqin ki, mövzumuz Nərman doktoru öz canlı, FSP termin imtihanı ilə bağlı. Öz təcrübəsini paylaşacaq. Əgər hələ də birinci dəfə baxırsınızsa bu videoya, heç bir məlumatınız yoxdursa, qeyd edim ki, artıq bir seriya şəklində bütün Almaniyanın digər əyalətlər, hər əyalətindən bir, özür istəyirəm, gözləyirəm, hər əyalətindən bir həkimimizlə Fachs Prüfung təcrübəsini tez-tez paylaşırıq. Ona görə də bu bir artıq davamlı bir canlı yayımlar oldu, belə bir alın. Çünki indiyə qədər, səhv etmirəmsə, 6-7 həkimimizlə Fachs Prüfung təcrübəsini paylaşmışıq. Hər landdan heç olmasa bir nəfər fikirləşmişəm ki, öz təcrübəsini paylaşsa və bunu da bitirək. 16 land var, görək 16 landın 16-sından da bir Azərbaycanlı həkim tapacaq. Təqribən 5 land, mən bildiyim qədər ilə artıq yadımda qaldı qədər, 4-5 land paylaşılıb artıq. Bu Rayland'da bir dənə tək bildiyim qədərinə Nərmandır. Digər həkimlər hələ ki, bir tək Nərmanın təcrübəsidir Rayland'da. Salam verənlər var, hər vaxtınız xeyir, axşamınız xeyir. Burada daimi izləyənlər var. Mətənin xanımdır, Tural doktordur, Tayfun bəy özüdür. Mən birinci sosial şəbəkələrdəki olan fəaliyyətimiz haqqında məlumat verim Nərman doktor qoşulana qədər. Əgər siz birinci dəfə baxırsınızsa bu yayıma, qeyd edim ki, bizim sosial şəbəkələrdə, Instagramda şeyimiz var, bir səhifəmiz var. Kiçik məlumatlar, arada canlı yayımlarla bağlı olan məlumatları özünüzə yəqin ki, görürsünüz burada canlı yayımlardan qısa görüntülər, qısa məlumatlandırıcı şəkillər paylaşırıq. Instagramda bizi, yəni, əgər izləmirsə, izləyin. Təbii ki, YouTube-dur. YouTube-da bizim şeyimiz var, kanalımız. Bu kanalı abunə ola bilərsiniz. Yəni, sizdən istəyədiyin bir dənə abunə olmağınızdır, başqa heç nə. Almaniyada stomatologiya ilə bağlı Facebook səhifəmiz var. Bu səhifədə yəni heç bir qrupda, heç bir Facebook-da, heç bir qrupda bu qədər məlumatım, detallı məlumatım paylaşıldığı bir qrup tapa bilməzsiniz. Buna tam zəmanət verirəm. Çünki var müxtəlif Almaniyada stomatologiya ilə bağlı deyirəm. Yəni digər təbii tibbi qruplar var, paylaşılan məlumatlar var. Amma stomatologiya ilə bağlı yeganə qrupdur ki, bizim qrup bütün məlumatları burada paylaşırıq. Mənə elə gəlir ki, sual bütün suallarınıza cavab tapacağınız tək bu qrup deyil, həm də blogdur. Blogunda bütün məlumatlar var. Arada sırada girib yenilənmələr eləyirəm. Təzə, kimisə maraqlandıran təzə mövzular olanda o mövzulara da toxunuruq. Sadəcə, belə deyim, mən öz təcrübələrimi paylaşıram deyə bilmirəm sizi hansı mövzular daha çox maraqlandırır. Mən öz keçdiyim yolları paylaşıram tez-tez ki, mənə elə gəlir ki, toxunmadığım mövzu yoxdur bu blokda. Yəni, demək olar ki, maaşından tutmuş, bütün sənəd siyası, sizi gözləyən
çətinliklər, mərhələlər barədə tez-tez suallar verirlər, məsələn, bütün mərhələlər barədə də burada açıqlamaq. Yəni, məlumatı olmayanlar üçün bunu paylaşıram. Bunu belə. Mənə elə gəlir ki, sizin Almaniyada stomatologiya ilə bağlı hər hansı bir sualınız yaransa, bugünkü canlı yayımda da verə bilərsiniz təbii ki, o da problem deyil. Bugünkü canlı yayım istənilən mövzunu, bugünlər düzdür faş və perfonla bağlı danışacaq, söhbət eləyəcək. Amma siz istənilən mövzuda öz suallarınızı verə bilərsiniz. Bir də bu ilə bağlı, 2022 ilə bağlı bəzi planlarım var. Onlar barəsində danışmaq istəyirdim sizinlə. Təbii ki, tələbələr üçün, yalnız tələbələr üçün, həkimlərə deyil, yəni diplomunu almış həkimlərin, tələbələr nəyə görə tələbələr deyirəm? Çünki tələbələrin Almaniyaya gəlib təzən geri qayıtmaq ehtimalı böyük olduğuna görə, viza problemləri çox olmadıqlarına görə, tələbələr üçün hospitasiyon bir proqramı hazırlamağa çalışıram. Hal-hazırda onun üstündə işləyirik. Təşəkkür edirəm hər birinizə, salam yazanlara, uğurlar yazanlara, sizə də hər birinizə uğurlar. Əgər tələbə varsa aranızda baxan, 3-cü kursun üstündə olan tələbələrə aid edirəm bunu. Tələbə varsa bir e-mail adres paylaşacağım. Gələcəkdə bunu qrupu izləsəniz, bunu Instagramda da eləyə bilərik. Təbii ki, bir ədalətli bir seçim olsun deyə aranızdan bir nəfəri hospitasiyon üçün ya Berlində, ya başqa şəhərlərdə hospitasiyon üçün bir aylıq və yaxud da iki aylıq hospitasiyon üçün dəvətnamə göndərməyi düşünürəm. Tələbələrinizdən yay praktikasına, yayda bir aylıq heç olmasa gəlib, burada praktika keçib. Mümkün olarsa öz klinikamızda, mümkün olmasa başqa bir klinikalarda, çünki tanıdığım bir çox klinikalar var. Onlarla birgə işləyirik. Onların da, belə deyək də, Azərbaycanlı hələ ki, şükür Allah, indiyə qədər tövsiyə elədiyim həkimlər heç biri məni, belə deyək də, pis vəziyyətdə qoymayıblar. Bizim həkimlərə güvənim tamdır. Ona görə də çox rahatlıqla bütün şeflərə, bütün müdiriyyətə öz həkimlərimizi tövsiyə eləyə bilərəm. Təbii ki, son dəyərləndirməni onlar eləyirlər. Beverbunklara baxaraq, Lebenslauf'a baxaraq son dəyərləndirməni onlar eləyirlər. Bir yarışma kimi, bir ədalətsizlik olmasın deyə bir yarışma kimi eləməyi düşünürəm. Müraciət eləyənlər arasından bir nəfəri seçib yayda bir aylıq heç olmasa hospitasiyona gəlməyini təmin etmək istəyirəm. Təbii ki, bu daha çox yaxşı olardı ki, fikri ciddi olan, yəni gələcəkdə öz kariyerasını Almaniyada qurmaq istəyən, sadəcə gedin, baxım, görüm, necədir, yox, fikri ilə deyil, gələcəkdə kariyerasını Almaniyada qurmaq istəyən tələbələrə olsa, onlar müraciət eləsələr, daha yaxşı olar ki, ən azından bir tövbə olar onlar üçün. Gəlib buradakı şəraiti görərlər, buradakı vəziyyəti görərlər. Bundan başqa nə deyəcəkdim? Bir də bütün fikirlərimi yığmışdım ki, sizinlə paylaşım. İndi bir-bir yadıma salmağa çalışıram. Tələbələri dedim, imkansız tələbələrlə bağlı bəzən şeylər gəlir, müraciətlər gəlir. İmkansız tələbələrlə bağlı hələ ki təkəm, biraz görüm, çalışacağım nəsə yardımla bağlı nəsə eləyək. Əgər başqa həkimlər də, Almaniyada işləyən başqa həkimlər də qoşularsa, onunla da bağlı bir şey düşünərik. O da problemi. Çünki arada sırada e-mail və yaxud da mesajlarda yaza bilirlər. İmkansız tələbələrdə təhsil haqqı ilə bağlı problem və yaxud da ki, buraya gəlib burada öz hesablarına gələ bilməyən tələbələr olur, amma halbuki praktika keçmək istəyirlər. Onlarla bağlı da bir şey düşünəcək, yəni çalışacağım onunla da bağlayın. Mərhələlərlə bağlı mən Nərman doktor bir də gələndə bir baxım. Çünki burada yeniləmə eləməmişəm bu siyahıda. Çünki yeniləməyə heç bir ehtiyac hələ ki görmürəm. Mən bir daha nəzərdən keçirim. Sizin əgər nəsə sualınız olarsa, verin mərhələlərlə bağlı. Əgər bilməyən, ilk dəfə baxırsınızsa, heç bir məlumatınız yoxdursa bu videoya, mərhələlər barəsində tez-tez keçəcəm. Alman diliniz olmalıdır. Hə, bir dəfə nəyə deyəcəkdim? Əgər hospitasiyon keçmək istəyirsinizsə,
dediyim kimi bir müraciət formu hazırlayacağım. O müraciət formu ilə müraciət eləyəcəksiniz və sizin aranızdan bir nəfər seçiləcək. Mütləq heç olmasa B1 səviyyədə dil biliyiniz olmalıdır. Heç olmasa. Çünki dil səviyyəniz olmasa, təəssüf ki, hospitasiyon keçməyiniz də mümkün deyil. Hospitasiyon keçiləniz sizə şey nə olacaq? Müsbət tərəfləri nə olacaq? Tələbəsizsə, təbii ki, 1 ilə, 2 ilə yəqin ki, qutaracaqsınız universiteti. Ondan sonra iş yeri axtarmaq istəyirsiniz, Almaniyaya gəlmək istəyirsiniz. Hospitasiyon keçdiyiniz klinika sizə iş vermək, sizə artıq tanıdığına görə sizə iş vermək şansı yüksək olacaq. Çünki artıq sizi tanıyır, sizə bələddir, ona görə cəzidə sizi işə götürmək şansı da çoxdur. Özünüzü, o da özünüzü göstərməniz şansıdır. Yəni, mən sizə bir yerə qədər kömək edə bilərəm, bir yerə qədər belə deyək də, yolu bir yerə qədər apara bilərəm sizi. Ondan sonra biraz özünüzdən də bir çox şeylər asılıdır. İş tapmaqla bağlı mənim bir çox uşaqlar çətinlik çəkirlər, həkimlərimiz çətinlik çəkirlər. Babə deyir ki, diplomu qaytaracağım. Babə, sənə mənə gəlir ki, problemin yoxdur o barədə. Sən kifayət qədər bu işin içindəsən artıq. Diplomu qaytarmaya ehtiyacı yoxdur. V2 səviyyən varsa iş tapa bilərsən. Yəni, diplomu alanlar sonradan iş tapmağı biraz nələrdə çətin olur. Bewerbungları yaxşı hazırlamırlar, Lebenslauf yaxşı hazırlamırlar. Ona görə iş tapmaqda daha çox çətindir. Bir də zəng eləmirlər klinikalar. Yəni, e-maili göndərirlər və salam. Ondan sonra zəng eləyin, dalınca düşün. Çünki zəng eləyəndə daha çox effekt olur. Bunu mən həmişə deyirəm. Siyahıya baxıram. Siyahı ilə bağlı mənə elə gəlir ki, heç kimin heç bir sualı qalmayıb, yəqin ki, mən elə düşünürəm. Bilməyənlər üçün tez-tez keçirəm. Hospitasiyonu görürsünüz burada, iş tapmaqda. Hospitasiyon keçənlər sonra həmin yerdə iş tapmaq ehtimalı olur. İş müqaviləsi və yaxud da tüzağa. İş müqaviləsini Azərbaycandasınızsa, əvvəldən sizə vermək ehtimalları azdır. Sizi tanımalıdırlar, sizi görməlidirlər. İş müqaviləsini adətən başdan vermirlər. Yəni, tuzağı verə bilərlər işlə təmin öhdəliyi. Əgər Almaniyadasınızsa, Ameldung ola bilərsiniz, yaşayış yerini qeydiyyata düşə bilərsiniz. Məsələn, Mecklenburgda və yaxud da Berlində yaşayış yeri qeydiyyatı ilə Berferlabinsa müraciət eləyə bilirsiniz. Dördüncü mərhələ Berferlabins mərhələsidir. Bu biraz stresli mərhələdir, çünki sənəd siyahınızı tamamlamalısınız, sənəd siyahınız tam olmalıdır, heç bir şey ötürməməlisiniz. Sənəd siyahısını tamamlayandan sonra Berferlabinsa müraciət edirsiniz, onlar sizə Eingang 5 Leitkung verir. O da biraz çəkir, yəni landına görə dəyişir. Məsələn, bəzi landlar var ki, 3 ay, 4 ay, bəzi landlar var 1 ay, bilmirəm, amma 1 ay, artıq 1 aya verən Eingang 5 Leitkung yer verən varmı, yoxmu? Məncə yoxdur. Yəni, artıq biraz koronaya görə müddət uzanır. Mən sonra Berferlabinsa sənəd siyahısını yəqin ki, bilirsiniz, bilməyənlər. Yəni, yenə də blogda girib bütün sənəd siyahısına baxa bilərsiniz. Yəni, yenə də mən sənəd siyahısına qısa toxunacağım. Lebenslauf-da doğum haqqında şəhadətnamə, nikah haqqında, evlilər üçün nikah haqqında şəhadətnamədir, dil sertifikatıdır, məhkumun haqqında arayışdır, bunun müddəti 3 aydır, bir gün içində verir onsuz da asan xidmət. İnzibat xətanın olmamasına bağlı arayışdır, bu da 3 aydır, bunu son anlara saxlayırsınız bu arayışları. Diploma əlavə də interna rezidentura varsa onları alırsınız. Kurikulumdur, bunu hər land istəmir. Bir çox, bəzi landlar əgər aprobasiya imtihansız təsdiq etmək kimi bir niyyətiniz varsa, bəzi landlar istəyə bilər təbii ki. Əmək kitabçanız varsa və yaxud da təcrübəniz varsa, əmək kitabçanız olmalıdır. Çalışın, əgər təzə bitirmişsinizsə, rəsmi işləyin, qeyri-rəsmi, heç yerdə işləməyin. İnzibat xətanın olmamasından bağlı arayışdır, peşənizdən bağlı hər hansı bir inzibat xətaya yol verməmişsə bu arayışı rahatlıqla Səhiyyə Nazirliyindən alırsınız bunda müddəti. Onsuz da inzibat xəta ilə bağlı olan arayışla bu sertifikat kuşlendik, bunlar bir yerdə olur onlar. Flugzeugnisti bu Almaniyada olanlar, 3 aydan artıq Almaniyada olanlardan istənilir. Ertsiş, 5 aynı qonqdur, bunu Almaniyada sizsa istəyirlər. Bəzən çatışmayan sənəd kimi sonra. Ştelin tuzaqıdır, bu dediyim kimi öhdəlik sənədidir və yaxud da Einladung, Vorstellung, Gespräch.
Bunu nə vaxt sizdən istəyirlər? Bu ancaq Berlində istənilə bilər. Məsələn, Forstein Geschbirche anladığınız varsa, onunla da Berfirlamsa müraciət edə bilirsiniz. Meldə 5 aynı konku dediyim kimi evə qeydiyyat. Bütün bu sənədlər Beglobda kopi olmalıdır. Bu Beglobda kopini də şeydə eləyirsiniz. Səhiyyə Nazirliyi Almanya səfirliyinin saytındakı andı tərcüməçilərdə etdirə bilirsiniz yalnız. Yəni asan xidmətdə tərcümə təsdiq etdirmirsiniz. Sonra gəldi, sənədlərinizi verdi, sonra gəlir Berfirlamız üçün sənədlərin legalizasiyanı. Bilim, mən legalizasiyanı sonradan yazmışam, amma legalizasiyanı öncə eləyirsiniz və yaxud da apostili öncə eləyirsiniz, sonra verirsiniz sənədləri tərcümə təsdiqə. Faşpapirfunkdur, bugünləri Faşpapirfunk haqqında danışacaq. Təbii ki, Nərman doktor gəlib çıxarsa, Nərman doktorun biraz telefonla bağlı biraz problem oldu, səsdə problem olduğuna görə yayını gec başlamalı olduq, belə gecikməklə oldu. Faşpapirfunk imtihanı hazırlaşsanız, indi birazdan Nərman doktor öz təcrübəsini paylaşacaq. Əgər alman diliniz B2 səviyyəsindədirsə və özünüzü hazır hiss edirsinizsə, yəni tam B2-sizsə, Faşpapirfunk və Azərbaycanda stomatoloji bir təcrübəniz varsa, xəstə ilə kontaktınız olubsa, Faşpapirfunka hazırlaşmanız biraz daha rahat olursun ki, artıq xəstə görmüsünüz, anamnez toplamışsınız, xəstə müayinə eləmişsiniz, rentgen belə deyə də dəyərləndirmişsiniz. Ona görə də o zaman Faşpapirfunka sadəcə almancaya çevirirsiniz. Burada önəmli olan begriflərdir. Yəni sizin keyiniz, nə deyəcəyim, belə deyək, terminologiya ilə danışmağınızdır. Bu çox önəmlidir. Faşpapirfunka ilə bağlı materiallar qrupda var. Əgər bunun üzərinə tıklasanız, Faşpapirfunkun içinə girəcəksiniz. Burada Faşpapirfunk haqqında məlumat toplaya bilərsiniz. Materialları harada paylaşmışam? Burada, buralarda bir yerdə materiallar da paylaşmışam. Lab başdaydı deyəsən bildiyim qədərilə. Bəli, buralarda bir yerdədir materiallar. Gördünüz ki, materialları paylaşmışam. Materiallara daxil olub Faşpapirfunkla bağlı materialları yükləyə bilərsiniz. İlk dəfə baxanları mən bunları bilirəm. Qrupumuzun üzvlərinin çoxu bu haqda artıq məlumatlıdırlar. Faşpapirfunka hazırlıq. Mən öz təcrübəmdən deyim ki, mənim Faşpapirfunka hazırlığım hardasa 2 həftə çəkdi. 1 həftə, 2 həftə. Yəni, mən düzdə işləmişdim. Ona görə mənə o qədər də çətin olmadı hazırlıq. 1 həftə ikən mən Berlində vermişdim. Berlində yəni, cürbəcür fəallar olur. Ortam Nərman gələnə qədər mən ortamı deyim bilməyənlər üçün 3 nəfər qarşınızda həkim oturur, daha doğrusu biri ikisi həkim olur, çox vaxt biri çanetsə komandının işçisi olur. Onlar başlayırlar sizə, birinci xəstə ilə görüşünüz olur, xəstədən anamnez toplayırsınız, almanca xəstənin şikayətlərini dinləyirsiniz, xəstənin şikayətlərinə uyğun rentgen varsa, rentgeni də təhlil edirsiniz, xəstəyə başa salırsınız və vəziyyəti başa salırsınız və çıxış yolunu göstərirsiniz. Ondan sonra Berlində belə idi. Bəzi landlarda fərqli ola bilər. Xırda fərqlər olur o da. Berlində məsələn keçirirlərsə başqa otağa, orada brief yazırsınız. Rentgendə gördüklərinizi xəstənin şikayətlərinə əsaslanaraq bir brief yazırsınız. Orada sosial anamnez olmalıdır, şikayətləri olmalıdır, sizin terapi planınız olmalıdır, rentgen befund olmalıdır. Onlar sırası ilə materialların arasında nümunə brieflər var. Yəni oradan baxıb baxa bilərsiniz. Briefi hazırlayırsınız, evdə tez-tez yazmağı məşq eləməlisiniz. Briefi çünki 20 dəqiqə vaxt verirlər, 20 dəqiqəyə çatdırmaq biraz çətin ola bilər. Məsələn mən yarımçıq çatdırmışdım, terapi planı tam yaza bilməmişdim. Orada dedim ki, zaman az oldu, çatdıra bilmədim. Dedilər, problem yoxdur, şifahi olaraq soruşdular, şifahi olaraq da cavablandırdım. Canetsakama FSB müraciət edirsiniz, dediyim kimi FSB termin alırsınız, imtihanından keçirsiniz, keçəndən sonra sizə bir dənə arayış verirlər, ki, yəni siz imtihana, belə deyək, sertifikat da demək olar ona, sertifikat verirlər ki, siz imtihandan keçdiniz və referilabınızı, sənədlərinizi verirsiniz, tamamlanmış olub. Berfirlamın sənədləriniz. Berfirlamın gəlmə müddəti landa görə dəyişir. Berlində 3-4 ay çəkə bilir. Amma digər landlarda yəni dəyişir o. Bürokratik, korona müddətə görə biraz dəyişikliklər ola bilir. Mən Nərmandan soruşum, harada qaldı? Harada qaldın? Deməli, belə, Berfirlamnisi müraciət eləyəndən sonra sizə Berfirlamnisi gəlir 2 illik yəqin ki, bu kanalda. Okey, uzun çəkməyəcək. Okey, uzun çəkməyəcək, qoşulur o da, hal-hazırda.
Bir referansı alandan sonra 2 il müddətində işləmək olur. FSB termin, belə deyək, imtihanını verənlər bizim kanalda baxa bilərsiniz. FSB term, nətər imtihanı nətər keçir hər zaman bununla bağlı kifayət qədər həkimlərimiz məlumat paylaşır. Bugün də Nərman paylaşacaq. FSB verən, Nərman artıq bir referansı da alıb. 2 il müddətində verilir müvəqqəti iş icazəsi. 2 il müddətində normal Fulbrightung asistent sahanarçı kimi işləyirsiniz. O müddət ərzində adınız asistent sahanarçı geçsə də tam normal stomatolog kimi işləyirsiniz. Sadəcə Angestellt dediğimiz tam bir normal bir diş həkimi nəzarəti altında gedir qanunlu tərəfi. Tam normal, yəni kiməsə asistentlik eləmirsiniz, sadəcə özünüz də xəstələrə baxırsınız. Bu müddət ərzində aprobasiya imtahanı hazırlaşmalısınız. 2 il müddətiniz var, 2 il müddət ərzində istədiyiniz var, aprobasiya imtahanı termini ala bilərsiniz. Deməli, FSB aprobasiya imtahanına necə hazırlaşırsınız? Bunu mən ikili iş görürəm, həm Nərmanla danışıram, həm sizə məlumat verməyə çalışıram. Deməli, aprobasiya imtahanına hazırlıq dövrü bu 2 il ərzində çox yaxşı dəyərləndirməlisiniz. Bu, əgər siz təcrübəli bir həkimsinizsə, aprobasiya imtahanı imtahansız almaq istəyirsinizsə, bu biraz çətindir. Biraz yox, çox çətindir. Artıq xeyli çətinləşdirə bilər demək olar. Amma mümkünsüz deyil. Çünki aprobasiyonu, yəni diplomunuzu təsdiq etmək sizin bir hüququnuzdur. Sizin bir təbii bir hüququnuzdur ki, orada bu hüququ da sizə verir hər land. Deyir ki, məsələn, ya imtahanını seç, ya imtahansızı seç. Bu seçimi sizə verirlər. Tək NRV-də bildiyim qədərilə, eşitdiyimə görə digər həkimlərdən ki, tək NRV-də, bir də Bayern-də yox, NRV-də bildiyim qədərilə imza attırırlar ki, qutaqlara müraciət etməyəcəksiniz. Yəni, imtahansıza müraciət etməyəcəksiniz. O halda sizə müvəqqəti iş icazəsi verirlər 2 illik. Yəni, onsuz da ona görə deyirik ki, NRV biraz çətin bir landdır. Əgər imtahansız, bir çoxlarına imtahansız da maraqlıdır. İmtahansız barəsində onu deyim ki, 5 il üzəri heç olmazsa təcrübəniz olmalıdır. Rəsmi təcrübədən söhbət gedir. Ondan sonra, belə deyək, 5 ildən başqa sizin diplomunuzda olan çatışmayan saatları doldurmuş olmalısınız. Bu da kif ortopedi dediyimiz ortodontiya və ortopediyada çatışmayan saatlar var. Bu saatları kurikulumdan doldurmaq mümkün və yaxud da fortbildunglarla doldurmaq mümkündür. Onun üçün də Almaniyada olmalınız lazımdır ki, o kurslara qatıla biləsiniz. O kurslara qatıl hələ bu sual altındadır. Yəni bunları, o kurslar da çox bahalı kurslardır. 7-8 min euroluq kurslardır. Haradasa yəni 10-12 min euro ən az pulunuz çıxacaq. O kurslara qatılandan sonra sertifikatları qoyub müraciət edirsiniz. Aprobasiya imtahansız hələ o da sual altındadır ki, sizə hə, yaxşı tanıdıq deyəcəklər, yoxsa tanımayacaqlar. Yəni ona görə riskli, zaman alan və pul sərf edən, pul gərəkdirən bir yoldur, imtahansız yolu. Vəkil tuta bilərsiniz, vəkillə məhkəmələrə müraciət edə bilərsiniz. Mən xatırlayıram, o vaxt mən vəkilimlə danışanda vəkil demişdi ki, 3 dəfə məhkəməyə gedəcəyik. Hər məhkəmənin səhv etmirəmsə 1500 yoxsa 2000 euro ödənişi var. Əgər uduzsanız, Almaniyada belə bir qanun var. Hər hansı bir məhkəməni uduzursunuzsa, qarşı tərəfin vəkil xərclərini və məhkəmə xərclərini də siz ödəyirsiniz. Ona görə də nəzərə alın ki, əgər imtahansızı məhkəmə ilə də ala bilməsəniz, qarşı tərəfin məhkəmə xərclərini və vəkil xərclərini də siz ödəyəcəksiniz. Bir sözlə, xeyli pulunuz çıxacaq. Yəni bu riski eləməyə gözə alırsınızsa, imtahansıza cəhd eləyə bilərsiniz. Yəni ya da birbaşa yazacaqsınız ki, mən imtahana girmək istəyirəm, sizə 5-6 ay ərzində imtahan termini verəcəklər, o imtahan terminində qədər hazırlaşıb və imtahana girəcəksiniz. Əgər imtahan yolunu seçəcəksinizsə, imtahana hazırlıq müddəti klinikada sizə şərait yaradılır. Hansı ki, deyəcəksiniz ki, mən aprobasiyona hazırlaşmaq istəyirəm, gündə heç olmasa 1 saat, 2 saat klinikada hazırlaşa bilərəmmi? Məmnuniyyətlə razı olurlar, heç bir problem çıxartmırlar. İmtahan üçün sizə fantom kopf lazımdır. Fantom kopfu, yəni baş lazım olur, model başı, onun üzərində məşq eləyirsiniz. O başı şeydən sifariş verirsiniz. Mən bunu aprobasiyonu, imtahan, protokol, görürsünüz burada protokol. Hə, protokollara da gələcəm.
imtihan, hə, o başın üzərində məşq eləyirsiniz, klinika şəraitində də məşq eləyə bilərsiniz, evdə də məşq eləyə bilərsiniz. Azərbaycanlı uşaqlar var idi, evdə hazırlaşırdılar, o da problem deyil, evdə də hazırlaşa bilərsiniz. Təbii ki, nəzəri tərəfində də kitabları var, kitablar hansılardır soruşsanız, kitablarla bağlı mən burada materialları paylaşmışam, baxın kitabları mən burada paylaşmışam, kitabları siyasi da var, o kitabları alırsınız, burada da gördüyünüz kimi kitabların siyasıdır. Və yaxud da bu kitabların bəziləri şeydə var, paylaşdığım materialların içərisində var təbii ki. Mən burada materialları burada. Materialları burada gördüyünüz kimi o Yandex-ə mən girə bilməm indi. Amma o Yandex-də materialları paylaşmışam, daxil olub orada materialları yükləyib oturub özünüz evdə də hazırlaşa bilərsiniz. Kursa qatılmaq olar mı? Qatıla bilərsiniz. Kursda problem deyil. Kursa qatılmaq üçün biraz kurslar barəsində mən məlumat vermişdim. Cürbəcür kurslar var. Mən belə eləyim də. Mən niyə bunu bu cür eləyirəm? Sizə mühazirə şeyini açım. Baxmayanlar üçün buna qoşulmayan. Yoxsa qoşulmuşdunuz buna. Mən kursları gətirmək istəyirəm. Kursları göstərmək istəyirəm sizə. Bu ümumi şeydir, mən kursları görürüm, tapa bilirəm mi? Bunların arasından kursları tapsam. Aha, hazırlıq kursları, FSP üçün hazırlıq kursları görürsünüz. Bu kurslara yəni, qatılmaq yəni, sizin öz istəyinizə bağlıdır. Azərbaycandan müraciət eləyib, qatılmağınız biraz çətin ola bilər. Almaniyada olmağınız lazımdır bunlara qatılmağınız üçün. Bilmirəm, yəni o baxımdan təcrübəm yoxdur ki, mən heç vaxt kursa qatılmamışam deyə tam olaraq deyə bilməyəcəm o təcrübə məsələsini. Digər, bu kurslar hamısı şey verir. Çoxu demək olar ki, aprobasyon kursu da var içində. Yəni FSP üçün hazırlıq kursları var, amma aprobasyon da var içində. Belə, yəni kurslarla da hazırlaşa bilərsiniz. Kursların qiymətini soruşsanız, stomatologiyada çox bahadır kursların qiyməti. Stomatologiya hardasa 6-7 min, 8 min eurodur. Berlində bir kurs var idi, mən getdim danışdım, dedilər ki, yalnız dövlətdən yardım alanlar üçün xidmət göstərir. Qəribə idi, çünki mən privat olaraq qatılmaq istədim. Yox, dedilər. Sonra nə qaldı burada? Mənim demədiyim mərhələlərə keçək. Qutaq təri dedim, qutaq təri cavabı gəlir. Ya hə deyirlər, ya yox deyirlərsə, ondan sonra imtihan. Rezidentura barəsində tez məlumat verəcəm. Rezidentura, Weiterbildung, daha doğrusu Almanya'da rezidentura yoxdur əslində. Rezidentura termini yoxdur, Weiterbildungdur. Klinikanı necə tapmışam, buradan baxa bilərsiniz. Bilməyənlər üçün deyim ki, Almaniyada rezidentura keçməyiniz üçün, Weiterbildung keçməyiniz üçün minimum bir il ümumi stomatologiyada rəsmi təcrübəniz lazımdır. Yəni, rəsmi təcrübəniz yoxsa bürokratik olaraq şey keçə bilmirsiniz, Weiterbildung keçə bilmirsiniz. Rezidentura üzrə hansı şeylər var, ixtisaslar var, bunlar paylaşmışam burada da. Ağız cərrahisi, kif ortopedi, paradontologiya yalnız bir landdadır. Hansı landıydı? Dəqiq yadımda deyil, amma yalnız bir landda olduğunu bilirəm. Üst sənə cərrahiyyəsi də, üst sənə cərrahiyyəsi üzrə rezidentura keçə bilmirsiniz. Çünki iki diploma ehtiyac var. Həm müalicəçi, həm də stomatologiya diplomuna ehtiyacınız var. Tibbi səhiyyənin təşkilidir. Əgər kimsə gələcəkdə Alman, bunu bilmirəm, yəni bizim stomatologların keçməyi nə dərəcə məntiqli olar, çünki Alman səhiyyə sistemində işləmək istəyənlər və yaxud da sığorta sistemində işləmək istəyənlər daha doğrusu keçir bunu səhiyyənin təşkili ilə və yaxud məsələn, çanaysa, kamada işləmək istəyirsiniz, tutsaq ki, bilmirəm, yəni biraz bürokratik olaraq o büro işləri, belə deyək. Ağız cərrahisi, hal-hazırda ağız cərrahisində mən özüm rezidentur edirəm. Ağız cərrahisi ilə bağlı mənfi müsbət tərəflərini bu yaxınlarda qrupda paylaşdım, dünən paylaşmışdım, nə idi sıra gün paylaşdım. Hansı mənfi müsbət tərəfləri var? Mənim üçün çətin olanları da oldu, çətinlik də oldu, asan tərəfləri də oldu. Master də keçə bilərsiniz, rezidenturaya qayıdacam az sonra. Master 18 min-30 min euro arasında ingiliscə
Eğer aranızda Almanca bilmeyenler varsa İngilizce masterlerde mövcuddur. İngilizce de keçə bilərsiniz. Yani sadece 2 il 3 il devam edilen masterlerde yeniden asıl olarak ixtisasından asıl olarak mesela implantolojiya səhv etmirəmsə 2 ildir. Mən implantoloji masterinə qeydiyyata düşmüştüm, sonra rezidenturaya yer tapdığıma görə ləğv elədim, getmədim masterə. İmplantoloji ve ağız cərrahisi üzrə şeye qoşulabilirsiniz yani masterə. Planlar da pis deyil. Əslində, baxdım, çox yaxşı tədris planları var. Əla tədris planları var. TED Kaşvey punktu, bu, məsələn, implantologiya üzrə 20 dənə, məsələn, 20 nəydi, 200 dənə. 200 implant qoymuşsunuzsa TED Kaşvey punktu ala bilirsiniz. Yəni, fəaliyyət sahəsi, mütəxəssis, belə deyək. Mütəxəssis sayılmır, yox. Fəaliyyət sahəsi sayılır. Mütəxəssis uzman sayılır. Bu, fax çanar sayılır mütəxəssis. Spesialist de olabilirsiniz. Bunun için spesialist titulu alırsınız. Bunun için de həmin sahə üzrə, məsələn, implantologiya üzrə və yaxud da paradontologiya üzrə və yaxud da kif ortopediya üzrə əgər fəaliyyətiniz varsa, spesialist titulu da alabilirsiniz. Bunun için əlinizdə artıq fallar olmalıdır, artıq xəstələrə baxmış dokumentasiyon olmalıdır, onları təqdim edirsiniz. Onlara görə dəyərləndirilib, sizə spesialist şeyi verilir, titulu verilir. Ağız cərrahisi ilə bağlı bu bir ildə mən nələr yaşadım, belə deyə, daha doğrusu il yarım, bu artıq burada ikinci ilimdi bitirəcəm. Bundan sonra başqa bir özəl və yaxud da dövlət fərq etməz, hər hansı bir klinik yar keçməliyəm, klinik tip il keçməliyəm. Ona görə də bu ildən etibarən rezidenturaya yer axtarmalıyam. Öz təcrübəmi yenə sizinlə bölüşəcəm ki, ikinci rezidentura klinikamı necə tapdım? Birincini necə tapdığımı paylaşmışam. Əgər baxmamışsınızsa YouTube kanalda baxa bilərsiniz. İkinci ilə bağlı, yəni hələ heç nə hazır deyil, heç bir sənədimi hazırlamamışam, amma bu aydan etibarən müraciət eləməyə başlayacağım, sənədlərimi hazırlayıb rezidentura müraciət eləyəcəm və sizinlə də paylaşacağım ki, necə müraciət elədim, necə tapdım yeri, Forstelin Geşbrech necə keçdi. Çünki bunlar hamısı önəmlidir. Siz əgər rezidenturaya bir yer tapırsınızsa, hansı sənədləriniz olmalıdır? Məsələn, Forber, əgər cərrahiyyə üzrə rezidenturaya keçmək istəyirsinizsə, sizə məsləhət görürüm ki, Berferlabınızla işlədiyiniz o 2 il müddətində, məsələn, mən keçməmişdim, məndə onlar əksiydi. Defaulti kursu keçin, sedasiya kursu keçin, o kursları keçsəniz rezidenturaya yer tapmaq ehtimalınız da yüksəlir. Çünki Lebenslaufuzda onları qeyd edirsiniz. Rezidenturada nə edirsiniz? Tez-tez sual verirlər ki, nə iş görürsünüz rezidentura? Çox stresli bir iş grafiniz var rezidenturada. Rezidenturanın stresi nədədir? Əgər cərrah olmaq istəyirsinizsə, həddindən artıq kifayət qədər öz üzərinizdə işləməyə həvəsli olmalısınız. Bütün çətinliklərə hazır olmalısınız, stresə hazır olmalısınız, ağır iş rejiminə hazır olmalısınız. Çünki normalda diş həkimləri həftədə 35 saat, 30 saat, 35 saat işləyirsə, cərrahlar harca 40-45 saata qədər ola bilir. Hətta mən hal-hazırda telefon növbətindəyim. Birazdan, yəni hər an xəstə zəng eləyə bilər və xəstəyə, məsələn, bazar günü olmağına baxmayaraq, xəstəyə telefon növbələrində qalırsınız, sonra işiniz ağır olur. Yəni, başda əgər təcrübəniz sıfırdırsa cərrahiyyədən, sizi təbii ki, asistentliyə elətdirə bilərlər, biraz öyrədə bilərlər. Amma məndə o olmadı təəssüf. Mənə gördülər ki, biraz təcrübəm var. Mənə birbaşa xəstə yazdılar və xəstələri işləməyə başladım. Xəstə, gündəlik işiniz nədən ibarət olur? Seyirci qişa xəstəlikləri, ağıl dişlərinin çəkimidir, 4 ağıl dişini birdən çəkirsiniz. Yəni, bu, çox nadirən olur ki, 2 gəlir, ikisini çək, 6 çək, üst qalsın. İndi bəzən ev həkimləri istəyir ki, məsələn, altları çək, üstlər qalsın və yaxud da birini çək, biri qalsın. Belə şeylər nadirən olur, amma çox vaxt, demək ki, 70-80% xəstələr 4 ağıl dişini birdən çəkdirməyə gəlirlər. 4 ağıl dişini, yəni, çox belə, biraz praktika sərf tələb eləyən bir şeydir, işdir. Bunu ağız cərrahiyyəsində işləyəcəksinizsə, yəni demək olar ki, işinizin 30-40% ağız dişləri çəkməkdən ibarət olacaq. Çünki yeni yetmələr, bu kif ortopedidən belə deyə, göndərişdən gələn yeni yetmələr çox gəlir. Yəni gündə bəzən olur ki, 5-6 xəstədə 4 ağız dişi çəkirik. Ağız dişlərinin çəkimi mən başda mənim üçün biraz şey gəldi. Çünki
Azərbaycanda da ağır dişləri çəkirdik, amma bir diş çəkirdik maksimum. Yəni xəstəni narahat eləyir, bir diş çəkirdik. Ona da bilmirəm. Yəni mən sizi bilmirəm, siz bəlkə məndən çox təcrübəli olarsınız. Mən Azərbaycanda Semaşka təcrübəm var. İndi orada belə deyək də çox assistent eləyib, orada çox şeylər görmüşdüm. Buna baxmayaraq bir ağır dişini hardasa yarım saatı, 45 dəqiqəyə çəkirdim. Amma burada artıq elə deyil. Təzə gələndə dedilər ki, çox ləng işləyirsən, sürətlənməlisən. Dörd ağıl dişini artıq 22 dəqiqəyə belə deyək, 22 dəqiqə mənim belə deyək, ona nə deyirlər, rekordumdur. 22-25 dəqiqəyə çəkməlisiniz. Məsələn, bizim şef deyir ki, mən 15 dəqiqəyə çəkməlisiniz. 15 dəqiqə mümkün deyil deyə düşünürəm. Yəni, amma o çəkir, o çəkir. O, onun təcrübəsi var, bilməm. O texnikini biləndən sonra çəkir. Digər şeyləri, təbii ki, belə deyək, tumorlara baxırsınız, ambulator olduğunuza görə, məsələn, praksisdə işləyirsinizsə, bəd xəstəlik şişlərlə bağlı daha çox göndərişlər verirsiniz kliniklərə. Belə deyək, hə, amma belə xoş xəstəlik şişlərdə biopsiya eləyirsiniz, sonra ağızın seçki qişalarında biopsiya eləyə bilirsiniz və yaxud abştrix ala bilirsiniz və yaxud da başqa nələr deyim? Təbii ki, gündəlik diş şeyi desən Nərman doktor heç qatılıb bilmir. Başqa gördüyünüz işlər nə olur? Normal gündəlik adi diş çəkimləri, sinus lift əməliyyatları və yaxud da ki, implantologiya əməliyyatları, yəni bunlar standart şeylərdir cərrahiyyədə. Deməli, sonra sinus lift dediyim, təbii ki, belə deyək, sinusit xəstəliklərində və yaxud da ki, burada sual verənlər var, suallara da tez-tez cavab verəcəm indi. Travmatologiya ilə bağlı biraz az olur, praksisdə işləyirsə az olur, uniklinikdə isə biraz çox olur. Uniklinikin üstün cəhətləri var, amma orada biraz sizə iş vermək ehtimalları, biraz sizə etibar etmək ehtimalları biraz az olur. Praksisdə daha çox olur. Asbildunqla bağlı sual veriblər ki, Asbildunqlara gəlində neçə ay Asbildunq keçib? Efesimə var mı? Asbildunq hospitalizasiyon kimi öz cimdən qalmaq var. Samir bəy, bu mümkündür, amma viza almaq məsələsi var, bilmirəm. Yəni, siz əgər həkim diplomunuz varsa və təbii ki, səfirliyə də bildirəcəksiniz ki, mən həkiməm, amma ora Asbildung keçməyə gedirəm. Bu, biraz məntiqsiz səslənir, çünki siz həkimsiz və Asbildung keçməyə orta tibb işçisi kimi getmək istəyirsiniz. Təbii ki, bu vaxt sizə inanmaya bilərlər. Bildirməməyiniz bilmirəm nə dərəcədə doğru olar. Çünki onlara da bildiyim qədərilə Lebenslauf verirsiniz şeyə. Motivasiyon məktub məsələn bəzən istəyə bilər səfirlikdə. Əgər gəl, tutaq ki, nəzərə alsaq ki, gəldiniz, aldınız Asbildung terminizi, vizanızı, gəldiniz Asbildung keçirsiniz. O da mümkündür. FSB imtahanı üçün sizdən heç nə tələb olunmur. Yəni, mütləq vizanın hansı növ viza olduğu insanlar var, Schengen vizasından gəlirlər, qısa müddətli gəlirlər, FSB verirlər və qayıdırlar. Ona görə onun şeyi yoxdur, yəni Asbildung keçir. Amma Asbildungu atacaqsınızsa, azca şübhə yaransa ki, siz Asbildungu atacaqsınız və geri qayıtmayacaqsınız, bilmirəm. Yəni Asbildungu sadəcə bir pləkən, nərdivan şeyi seçirsiniz, belə deyək, bir trampolin deyək daha doğrusu olaraq seçirsiniz, o vizanı alırsınız. Biraz şübhələri yaransa vizanı verməmək ehtimalları böyükdür. Amma təbii ki, Asbildungdan qazandığınız pulla keçiminizi yəni, təmin edə bilərsiniz. Ağır dişlərində gedir ki,
Mərhəbə xan, alt işlərini şeylə də çəkə bilərik. Yerli çeləşdirmə onsuz da olur o üzərində, amma sedasiya ilə də çəkdiyimiz olur. Bəzi xəstələr olur ki, məsələn deyir sedasiya olunsun, sedasiya da eləyirik, çəkirik. Bizdə intravenoz sedasiyalar olur. Onu həkim siz özünüz həyata ki, ona görə deyirəm ki, sedasiya kursları mütləq keçin. Çünki o dozaları bilməyiniz və ağırlaşmalarda aradan qalın. Çünki xəstələrdə bəzən atom depresiyonu olur, nəfəs depresiyası. Bu səfər şeyi aradan qaldırmaq üçün, ağırlaşmanı aradan qaldırmaq üçün təcrübəniz mütləq də sedasiyalar. Çünki yalnız başına olursa, anesteziolog yanınızda olmur. Anesteziolog yalnız fol narkozda olur yanınızda. FSP verdi. Bəs ona görə deyirəm ki, bilirəm ki, FSP verəndən sonra, beriferdonu salandan sonra aspirinqi yarımcıq dayandıracaq. Bunu siz bilirsinizsə, mən bilirəmsə, sıfırlıq da bilir. Buradan da gördülər, hamısına salam çatdırıram. Yəni, yəqin ki, viza verməyəcəklər. Yəni, belə şeyləri, ümumiyyətlə, bu uyğun deyil. Yəni, məqsədə uyğun bir yol deyil. Çalışın. Bilirsiniz, Almanya'nın belə bir şeyi var. İndi buraya gələnlər bilirlər. Əgər baxanlar varsa burada, Almanya'da olan şeylər varsa, 40 dəqiqədə artıq danışdım. Təəssüflərimə doktor hələ də qoşula bilməyib. Deməli, Almanya'da belə bir şey var. Bunu heç vaxt unutmayın. Əgər ilk dəfə baxırsınızsa, Azərbaycandasınız və Almanya'ya gəlmək istəyirsinizsə və səfirlikdən viza alacaqsınız, bura gələcəksiniz, bürokratik işlər görəcəksiniz. Almanya'da olanlar bilirlər bunu. Başdan çalışın sənədlərinizdə və o kariyeri yolunuzda hər hansı boşluqlara və yaxud da o maxinasiyalar deyirlər. Bu Azərbaycanda bəzi sağ, sol, biraz manevrlar eləyirsiniz. O manevrları Almanya'da eləməyin. Onu eləyəsəniz, sabahları yəni ilişmə ihtimalınız və yaxud da sizin kariyeranız boyu qarşınıza çıxma ihtimalı böyükdür. Çünki sənədləriniz böyük bir incəliklə yoxlanılır, bir xronologiya ilə gedirsiniz. Orada ortada nəyisə ötürüm, bunu belə eləməyim, o cür eləyim, hilə işlədim, belə şeylərə qətiyyən mən məsləhət bilmirəm. Olur, Vital Bildung rezidenturanı ya 3 ilini də uniklinikdə eləyə bilərsiniz, 3 ilini də verən praksislər də var, orada da eləyə bilərsiniz və yaxud da 3 ilin 2 ilini verən praksislər var, o praksisdə 2 ili keçirsiniz, 1 ili qalır, məsələn, məndə bu dəqiqə situasiya oldu, o 1 ili də uniklinikdə məcbur keçməlisiniz. Bir seansda 4 aldı işi. Yəni, bir seansda deyəndə əvvəlcə beratung termini olur, xəstə gəlir, bütün risklər başa salınır, anamnez toplanılır, rentgendə göstərilir, başa salınır ki, biz bu ağıl dişləri çəkəcəyik, hansı ağırlaşmalar ola bilər, hansı risklər var, əməliyyat nə qədər çəkəcəyik, yerli keyləşdirmə ilə mi edəcəyik, yoxsa sedasiya ilə mi edəcəyik, bunların hamısı xəstələrə başa salınır. Birinci seansda xəstələrin sualları varsa, o xəstələrin suallarına cavab verilir. Xəstələrin suallarına cavab veriləndən sonra xəstənin heç bir sualı qalmadı ki, hər şey aydındır və salam. Ondan sonra təzə bir termin verilir. Əgər xəstə, belə deyək, xroniki bir xəstəlikləri varsa, məsələn deyək, ürək xəstəliyi varsa və yaxud da dərmanlar qəbul edirsə, o dərmanlara təbii ki, diqqət edilməlidir. Qan sulandırıcı dərmanlar istifadə edirsə, kardioloji dərmanlar istifadə edirsə və yaxud da təzyiq dərmanları istifadə edirsə və yaxud da belə deyək, onkoloji xəstəliyi ilə, kimoterapi ilə bağlı dərmanları qəbul edirsə, bisfosfonat terapi ilə bağlı dərmanlar qəbul edirsə, bunlar mütləq və mütləq nəzərə alınmalıdır. O dərmanlara görə də yanaşma var xəstəyə. Yəni, siz bir xərçəng xəstəsinin ağıl dişini çəkməklə adi sağlam insanın ağıl dişinin arasında xeyli fərq var. Yəni, müəyyən prosedurlar var ki, onları yerinə yetirməlisiniz. Və yaxud da qan sulandırıcı Markomar və yaxud da ki, ISS və yaxud da Xarelto bəziləri qəbul edir. Bu dərmanları qəbul edən xəstələrə də yanaşma tamam fərqlidir, çünki qanaxma riski böyüdür. İkinci seansda da təbii ki, 4 aldışın 4-ü də, əgər 4 dənədirsə, təbii ki, 4-ü də çəkilir. Çoxla biz 4-ünü də tövsiyə edirik ki, bir sedasiyada, bir anesteziyada 4 aldışın 4-ünü də çəkək.
Amma bəzən xəstə istəməyə bilir. Xəstə deyir ki, yox, mən yalnız birini istəyirəm və yaxud da yalnız ikisini istəyirəm. Ona görə qərar verilir. Nə deyəcəkdim? Başqa... Yəni, cərrahiyyədə açığı işləmək istəyən bilirəm ki, həvəs olan implantlarla bağlı bir məlumat verim ki, əgər gündəlik implant qoyma sayı çox yüksəkdir. Ona görə də təbii ki, işlədiyiniz klinikadan çox şey asılıdır. Yəni, elə klinika ola bilər ki, az implant qoya bilər. Uniklinikdə implanta, bilmirəm, olmamışam heç vaxt uniklinikdə. O yüzdən tam olaraq deyə bilməyəcəm ki, implant, amma prakseslərdə implantlara çox rast gələcəksiniz. Yəni, gündə sinus lifting əməliyyatları, osteointegrasiyonlar, augmentasiyonlar, nə bilim, hər şeyi görürsünüz. İmplantologiya ilə bağlı demək olar ki, görmədiyiniz, bilmədiyiniz şey qalmır. Yəni, o baxımdan implantolog olmaq istəyirsinizsə, implantologiyada gəlmək istəyirsinizsə, fəaliyyət göstərmək istəyirsinizsə, tam, yəni, ağız cərrahisi praksislərinə müraciət edə bilərsiniz. Praksisdə daha çox görərsiniz, ona görə deyirəm. Belə... Bəli, çox təəssüf, Nərmanla belə 45 dəqiqədə şey oldu. Açığı mən istəyirdim ki, güya Nərmanla bu günləri belə paylaşım edəyim. Nərman da belə gec qoşulduğuna görə. Aldı işlərin qiyməti. İnanın ki, bilmirəm. Həqiqətən bilmirəm. Yəni, sizin üçün araşdıra bilərəm, amma belə bilmirəm. Çünki heç vaxt xəstədən əl-bəl pul almamışam deyə. Qısa olaraq maraqlanaq da maraqlıdır. Çünki ağıl dişlərinin çəkimi biz heç vaxt xəstədən pul almırıq deyə də, yəni əgər sedasiya ilə olursa, privat xəstələrdə isə sedasiya ilə olursa, sedasiyanın öz qiyməti. Onsa sığorta ödəyir, qarşılayır o pulu, amma sedasiyanı qarşılamır. Sedasiya 70 evrodur. Baxmaq lazımdır, araşdırmaq lazımdır. Mən elə düşünürəm ki, yəqin ki, təqribi qiymət deyirəm sizə, çünki heç vaxt nə bunu soruşmamışam, nə də maraqlanmamışam ki, ağıl dişlərin çəkimi neçə olur. Təqribən deyə düşünürəm ki, yəqin ki, 250-300 evro olar deyə düşünürəm. Sedasiyada haradasa 70 evrodur. Əgər fol narkozda olsa, fol narkozda ekstra 350 evrodur. Yəni, haradasa fol narkozla istəsə, xəstə biraz baha başa gəlir, təbii ki, 500-600 evroya qədər gəlir, çıxır. Adı belə istəsə, düşünürəm ki, yəni ki, 250-300 evro və yaxud da 350 evro maksimum. Burada qiymətləri, indi burada işləyən həkimlərimiz bilirlər. Həkimlər heç vaxt qiymətlər barəsində məlumatlı olmurlar. Çünki sığorta sistemidir, biz kodlardan işləyirik. Kodları da yazırsan, sığortadan o kodlara görə müəyyən məbləqlər gəlir. O kodları öyrənin. Əgər Almaniyaya gəlmişsinizsə və yaxud da burada artıq yolun belə deyə, ortasındasınızsa, periferiyalınız alalıdasınızsa, o kodları mütləq öyrənin. Mən Nərman doktor. Okay. O qısaltmalar var, xüsusi qısaltmalar var ki, bu bütün stomatologiyada istifadə olunan qısaltmalardır. Aprexnuklar, BMA, GUCET. Axı ki, Nərman qoşulur. Onun telefonunda biraz problem çıxmışdı. Ona görə biraz belə oldu, belə alındı. Biraz söhbət etmiş oldu. O qısaltmaları öyrənin. BMA yazsaz, elə şeydə mən belə göstərim sizə. Nərman görürsünüz, artıq yazır. Mən qoşulur o da.
Məsələn, bu qısaltmaları öyrənin mütləq. Əgər şeyiniz yoxdursa, aprexnukları mütləq öyrənin. Məsələn, demə yazsa çıxacaq. Bunları çünki gündəli şeydə istifadə eləyəcəksiniz. Əgər peripheral adınızla işləyirsinizsə, istifadə edin. Məsələn, burada gördüyünüz kimi KFO var, paradontologiya var, protetik var, şeyinən, terapiya ilə cərrahiyyə bir yerdədir. Məsələn, deyək, terapiya ilə cərrahiyyə daxil olsam, nə görəcəyik burada? Burada bu kodlar var. Görürsünüz, E1, məsələn, və yaxud da 0101. Bu 01 nədir? Sadəcə dişlərə baxırsınız, nədə? Müayinə, belə deyək, müayinə, daha doğrusu. Gördüyünüz kimi hər biri şey verir, punkt verir, kod verir sizə. Bunların hamısını belə kompüterdə onların xüsusi şeyləri olur. Ona görə deyirəm ki, Almaniyədə işləyən stomatoloq, sonra hazır qayıdıb Azərbaycanda işləyəndə biraz çətinlik çəkirlər. Bu kodları əzbər bilirsiniz. Demək olar ki, hamısını da bilməsəniz, ən çox istifadə olunanları bilirsiniz. Təbii ki, aprexnuk helferinlər olur, sizin metestralarınız olur, onların çoxu əzbər bilir, bəzilərinin hətta üstlərində belə kitabları olur, kitab gəzdirirlər, kitabça gəzdirirlər üstlərində. Orada onlara görə, onlar mütləq kompüterə daxil edirlər, məsələn deyirəm, çox aşağıdır. Deyir ki, məsələn, plomplara düşək, bir plomp qoysaq, məsələn, araqat, birbaşa, məsələn, araqat qoyanda nə olur? 3 set var, məsələn, pulpoektomi var. Yəni, bunları, burada hamısında açıqlamaları var. O qədər dokumentasiyon, o qədər çoxdur ki, bir dənə dişin sinirini çıxardırsınız. O, həddindən artıq çox sənədləşmə işi ilə məşğul olursunuz. Yəni, əgər Almaniyada gəlcədə stomatolog kimi işləməyi düşünürsünüzsə, unutmayın ki, həmişə bu sənədləşmələri görəcəyiz. Gəldi, doktor gəldi artıq. Okey, doktor, mən sizə əlavə eləyim. Salam, Nərman doktor, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Geçmiş olsun. Bütün kollegalar, hər bir üzrə üzr istəyirəm. Yəni, arada bəzi aksaqlıqlar olur. Burası həll edə bilmədim, doktor. Onu gələrək komitədən qoşuldum mən də. Hə, bildim, elə texniki problemə görə. Çox sağ ol, Nərman. Öncəki bu qədər əziyyət çəkdin, qoşuldun. Düz bir saat oldu çünki artıq uşaqlarla bütün mövzulara toxunmağa çalışdım. Vəziyyətdən istifadə eləyib. Sən gələnə qədər biraz. Nərman, öncəki təbrik eləyirəm. Faşma pirqonunu verdin. Sağ olun. Hər kəsə arzulayıram inşallah. Hər bir adamda, hər birimizdə ətrafını necə deyirlər, ən qısa müddətdə karyerimizi başlamağa. Başlayanlara da inşallah davam eləməyə Allah qismət eləsin. Çox sağ ol. Cədi, hansı landdaydın, Nərman, sən? Rayland fazlası. Nərman, nə qədər müddətdə artıq Almaniyaya gəlmişsən və bu Fachsprüfunga qədər neynədin? Dəqiq deyim, 2 ay 25 gün Fachsprüfunga qədər heç neynmədim. Çünki nəyə görə gələn günün 3-cü günü Fachsprüfungum var idi. İmtihanı o formada salmışdım. Bura gəldim, 3 gün sonra işte Fachsprüfungu verdim. 4-cü günü praktikaya getdim, hospitasiyaya. Əvvəldən Azərbaycandan təşkil eləmişdim. Daha doğrusu doktor, o hospitasiya deyil idi. O, biz Azərbaycana danışmışdı, ətraflı özü ilə falan söhbətləşmişdi. Mənə demişdi ki, sənə iş verəcəm. Sağ olsun, gəldim, bir həftə ərzində hər gün deyirdi ki, əla, şöp boşluğun geçdi, əla keçdi. Dedi ki, bəs biz şey eləyərik, sənə iş verəcəm, amma iş tərbi bacaran qədər tez apar. Sənədlərimi göndər, göndər. Göndərən günü dedi ki, mən sənə iş vermirəm. Çünki nəyə görə sən Almaniyada işləməyə razı deyil, hazır deyilsən və s. belə. Onu da sonradan bildim ki, deməli məsələ nə olub? Bu bilmirmiş ki, mənim bütün məsuliyyətim bunun boynundadır, bir angeçlik hesanat kimi. Sonradan kimsə buna deyib ki, bəs belə, bunun məsuliyyəti sənin boynundadır. O da qorxaq idi. Dedi ki, yox, mən götürməyəcəm səni. Yəni, normaldır. Forbiratın konsistentlərin məsuliyyəti bir angeçlikdə çanarsın üstündə olur. Buna başa salamadım, doktor. Çünki mən bu, belə bir şey deyim, onu mən deyəcəm sizə. Mən Skype işlədirdim. Siz mənə bu məsləhət görmüşdünüz. Bir Discordda biz görüşməliydik. Ondan mən demək olar hər gün danışırdım onun almanlarla, işlə bağlı falan. Və mən burada ətrafımdan hər şey danışmışdım. Mən nə bacaram, nə edirəm, bu sizə uyğundurmu, deyilmi? O demişdi ki, hə, bura gələndə adi bir ölçü götürə bilirəm deyə sevinən bir adam idi. Sonradan başladı, məndən fərqli şeylər istədi. Dedi, MOD elə, nə bilim, klas 4 fülungu qoy falan. Ucu gördüm, mən ilişdirməyə çalışır, sağ olsun, ilişdirdi. Dedi ki, yox, iş verməyəcəm. Dedim, sağ ol, var ol. Məsələn, sən klinikanı dəyişdin.
klinikanın dəyişikliyində necə oldu? Orada mən bəzi kollegalardan soruşdum. Orada Aytaç xanım Qocaya var. O dedi ki, bəs o normaldır. Sən deməli iş vermək istəmir ki, belə eləyir. O məsləhət verdi ki, ən yaxşı sən tight site hospitasiya elə. Sən də praktika yazsın. Yaxşı ki, elədim. Bir ay hospitasiya elədim orada. Sonra dekabrın 1-i gəldim bu Mannheim'a düşdüm. İndi bu dəqiqə hal-hazırda Mannheim'dəyəm. Bir başladım ərazidə, məsələn, bu Ludwigshafen'dı, Worms'du, Frankfurt'da bu əraziləri iş axtarmağa. Elə oldu ki, doktor, 5 gün keçmədi, işi tapdım. Yəni, çox vaxt getmədi. Almanya'da onda rahat olur, yəni. Ama çox rahat olur. Mən onu da deyəcəm, onunla da bağlı danışarıq inşallah. Yəni, bu əsas məsələ nədir? Berufsa Labnis'in varsa, arxasınca da ki, bir də bu çox önəmli bir şeydir. Bunu bütün kollegalara məsləhət görəm, danışıq. Danışıq olmasa iş tapmaq çox çətindir, nə qədər təcrübə olsa da. Amma danışığın varsa, təcrübə olmasa da onu pakrobat edir. Yəni, mən o formada elədim, danışığım şükür yaxşı idi deyə belə iş tapmağı olur. Amma berufsiyalarımız olmasa çətindir. Mən dirəşmişdim, Azərbaycana tapacam deyə biraz o nisbətə Azərbaycandan çətindir, hə. Yəni, Azərbaycanda otur-otur, xüsusilə bu korona müddətində oradan bura iş tapmaq biraz çətin ola bilir. Çətindir, həm də ki, bir, belə bir məsələ var. Məsələn, çox kollega müraciət edir şeyə, harada elan var, ora müraciət edir. Məncə o biraz tam düzgün deyil, çünki bir elana düşünürəm ki, 150 dənə mesaj şey, BB Bunk edir. Olanın arasından Azərbaycanda hansısa rayonda oturan, FSB-si olmayan, BS-i olmayan bir adamı oturub 3-4 ay heç kim inanmıram gözləyər. Mən onda biraz başqa taktik yaratmışdım, onu deyərəm söhbətin gələrinin dəqiqələrində. Hə, yəni iş tapmaq məsələsi həqiqətən də belə deyək, stomatoloqlarımızı ən çox maraqlandıran tərəfidir. Çünki bu dəqiqə Azərbaycanda otura-otura iş axtaranlar var, e-mail yazanlar var. E-mail məsələsini məncə buraxsınlar başını. Yəni e-mail biraz çətin söhbətdir, onların cavab almaq falan. Zəng eləmək. Zəng eləyin. Sağ olun valla, yəni yenə deyirəm, siz demişdiniz, biz Discord-da söhbət edəndə prosto söhbətin arasında dediniz ki, bax Skype deyə bir şey var, buradan siz qutabını götürüb normal formada zəng eləyə bilərsiniz $15. Həddindən artıq dərəcədə böyük bir təsir göstərdi o mənə. Ondan həm danışığım yüksəldi, həm də ki, bu sənədləri B-yə göndərən ərəfədə bir normalda 4-5 ay gözləməli idim. Mən 7-8 ay yaxın gözlədim, sağ olsunlar, sənədlərimi falan itmişdilər. Amma o arada, məsəl üçün, kliniklar zəng edildim deyə danışımda güclənmişdi. O yaxşı oldu. Yəni, sən öncə e-mailinə müraciət elədin, sonra zəng elədin, yoxsa elə birbaşa zəng mi elədin? Normalda mən həmişədən e-mailə falan müraciət edim. Amma sonra nə elədim? Çox tamamilə fərqli bir şey elədim. Mən birbaşa iş tapmadan Rayonlanda müraciət elədim. Deyəcəksiniz necə? Demək, Rayonlanda bir qayda var. On sağ olsun mənə dedilər. Sonra onlardan soruşdum. Ki, bəs 4 səhifəli bir sənəd göndərdilər ki, Rheinland'da sənin B-yə müraciət eləməyin yolları. Orada bir şey var idi, yazılmışdı ki, Suzagi və yaxud da Fertrag, bir də ki, şey, Anmeldung, bir dənə bənd var idi Bewerbunklarla, Abzagelərlə daha doğrusu. Məsələn, məndə də Abzagelərdə əksər 3 dənə Abzagi var idi ki, yazılmışdı ki, sənin B-yin yoxdur deyə biz sənə iş verə bilmərik. Ha, bu Berlin'de de belədir. Bu Berlin'de de var. Yani, yığdım sənədləri, göndərdim şeyə, Rheinland'a deyək də. Bir o ərəfədə mən elə oldu ki, o göndərən vaxtı ucu Skype-ı qoşdum, başladım bir-bir eləməyə. Ucu qərar verdim ki, hə, bu klinikalar Rheinland'dadır. Mən şey deyirdim, Opsi Rheinland'a zəng vururdum başdan aşağı. Hətta bir dəqiqə mən bunu göstərim. Belə bir şey eləmişdim, doktor. Bu Rheinland'ın Opsi kartəsi. Mən də iki kimi, mən də elə eləyəm. Düşdüm Rheinland'ın canına ki, hər yer xəritəyilə. Hər yerə zəng vururdum, oralara işarələyirdim. Amma belə bir problem oldu. Bunu mən heç kəsə məsləhət görmürəm. Necə? Çox adam kiçik şəhərlərə, kəndlərə müraciət edirdi, düzdür? Mən məsləhət görmürəm bunu. Çünki bütün kiçik şəhərlərə zəng vururdum, hamısı mənə deyirdi ki, əksəriyyəti deyirdi ki, bizim klinikamız çox balacadır. Ona görə sənin kimi birisinə iş verə bilmədik. Məsələn, indi iş tapdığım yer elədir ki, 3 şəhərdə ayrı-ayrı şöbəsi var. Məsələn, bizimki böyükdür. Mənə verdiydi ki, hə, işlə gəl, şeydə, belə. Amma ona görə məndən olsa bir normal böyük şəhərdə bir də orada ev tapmaq da problem olmur. Mən düşmüşdüm kəndin ortasında nə ev yox, bir yerin o yerə gedib gəlməyə saat yarım vaxtım gelirdi. Ona görə çətin də olar. Amma mən ancaq zəng edirdim və zəng edib şey deyirdim. Sadəcə bütün kliniklara zəng edib soruşdum ki, bəs iş yeriniz varmı? Əksəriyyəti yox deyirdi. Və bu formada da baş həkimdən danışma şansınız həll edirdiniz. Məsələn, ilk bu işlə bağlı şeyi bu baş həkimdən danışdım deyə həll elədim. Bir 10-15 dəqiqə söhbət edəndən sonra dedi ki, hə, əla, sənəd dəvi göndər, baxın, baxdı, bir özündən olsun ki, həzul elədi, amma
Olsun, qəbul eləmədi sonra. Sonra Faşpro Prüfunga müraciət, Berferdamsa müraciət elədin, sonra... Orada sanitar... çox böyük problemlərlə rastlaşdım, həddini artırıcı çox böyük problemlər. Necə oldu? Mən bu Skype-i deyilmə doktor qoşdum. Qoşan gündən sonra evdəki mənə dedilər ki, bir arası 2 ay gözlə, 2 aydan sonra sənə IELTS 5 tekniq gələcək. 2 ay gözlədim, heç nə cavab gəlmədi. Sonra zəng vurdum ki, bəs mənə IELTS 5 tekniq nə vaxt verəcəksiniz? Deyirsən, kimsən? Dürüm, bəs bürə nərman falan, soyad, ad, nə bilim, doğum tarixi, sənədim yoxdur mənim orada. Dürüm, bəs necə yoxdur, deyir, mənə aidiyyatı yoxdur, şeylə, get poştdan soruş. Poşta zəng vurdum, poşt deyir ki, bir aydan keçibdir, biz sənə şey verə bilmirik də, sübut. Ən sonunda deməli bilindi ki, poştu aparıb sənədi təqdim edən adam imza attırmayıbdır. O imza atmadığı üçün, şey, LSCB də mənə dedi ki, onun üzü məsuliyyəti bizdə deyil, sənə sənədim burada yoxdur. Ən axıda nəsə bir-birini Almanya'ya zəng vurdum, o poştla danışdım, onunla LSCB-ni hər gün zəng elədim. Sonra mənə dedilər ki, bəs bir həftə sonra zəng vur. Bir həftə sonra zəng vuranda mənə dedi ki, şeydir, üzülürsa sizin sənədləriniz bizim yerə düşübdü, buradaymış. Dedim, bəs indi mən neyim, iki ay gözləyəm. Tapılıb, tapıldı. Hə. Mən canım dərd almış ki, təzən yenə göndərəcəm. Bir də gözləmə vaxtı var idi. Tapıldı, bir də nə oldu? Amma dedi ki, sən yenə iki ay gözləməlisən. Dedim, yox, qardaş, iki ay mən gözləmişəm indiyə kimdə. Mənim işim tez həll edeyim. Şeydir, hər gün zəng elədim, sağ olsunlar bir 20 günə IELTS 5 tekniq verib. Sonra CBC-nin 5 ayda göndərdilər. Sadəcə bu ikisini göndərəndən sonra Faşbraxa müraciət edə bilmədim. Səbəb? Onu mən ona görə kollegalara məsləhət görmürəm ki, bu Berberbunk-la müraciət etməyi. Çox böyük problemlər yaranır, məndə yarandı. Qualifikasiyası IELTS 5 tekniq dedilər bir şey var, bilmirəm nədir o, hələ də başa düşməmişəm onu. Mən onu götürməli idim. Orada da ev anmailing olmalı imiş sən demə. Bunları da izah edə bilmirəm ki, mən bura gələ bilmirəm Almaniyaya. Sən Faşbraxdan termin götürməsən. Deyir, yox, turist vizası al gəl. O vaxtda verilmirdi onu. Belə-belə problem çıxdı. Hər gün zəng elədim, 2 ay gözlədim. Ən axırda biraz şey edəndən sonra sağ olsunlar, bir 2 ay gözlədim. Bu şeylər, xüsusilə bu son dövrlər həm koronaya görə, həm də müraciətlər çox olduğuna görə biraz lənk işləyirlər. Bəzən çox zəng eləyib bezdirmək lazımdır. Mütləq, mən onu deyirəm. Onu görürəm ki, bu, yəni dost tanışa da deyirəm, gələn hər kəsə də deyirəm ki, mütləq bu Skype-ı qoşun, çünki həm danışığınız güclənir, müəyyən qədər, məsəl üçün, birbaşa Almaniyaya gəlib, hər hansı durmaq edib, haqqınızı tələb eləməyə biraz çətin olur, amma əvvəldən olanda müəyyən qədər rahat olur, görə gəlirsin adam, amma Amma sonunda verdilər Eingang 5 Tekniq'u və FSB-yə müraciət edilər. Sonunda mən onu deyirəm, o qədər çox şeylərdim. Bir də xanım Urlava çıxmışdı və buradan da kişi deyirdi ki, bu mənə iş verəsi həkim. Deyir ki, bəs nə vaxt gəlirsən? Deyir, gəl deyib dururdu. Mən də ona dedim ki, bəs belə mən oradan gözləyirlər, siz ala verin, mən çıxım gəlin bura. Vermirdilər, şey, ən axıda bir qızın harcısı xanımla orada işləyən, bilməm kim idi. Bir 10 dəqiqə yaxın tələb elədim ki, bəs siz mənə verməlisiniz falan. O birisi günü həmin adam Urlavadan gəlirdi baxan şeylərdi. O da dedi ki, hə, yaxşı. Bir dənə mesaj yazdılar ki, söz, siz qeydiyyatını keçə bilərsiniz. Amma FSB, mən onu deyirəm, bu Rayna'nın kim gəlmək istəyirsə, LSCB-dən biraz ehtiyatlı olsun. Landesam, Tribunals of Service, nədir belə, Koblenz deyilmişir. Amma Mainz-dəki Sanistik Kamar qızıl adamlardır. Həm imtihanda çox gözəl kömək edirlər. Kömək edilincə, atmosfer möhtəşəmdir. Yəni, çox rahatlıqla imtihan keçmək olur. Həm də ki, sənətləşmə işində mənə dedi ki, bəs sən yazıq nə qədər vaxtı bizi gözləyirsən, İstəyirsən, günü 2 həftə yazara sənə termin verim. Mən özüm 25 gün sonraya saldırdım, elə birbaşa da gəldim burada. İmtihan necə keçdi? Ya, imtihanda kəsilmə falan? İmtihanda sağ olsunlar, az qalmışdı kəsilməyəmi. Onun da səbəbi nə oldu? Bizim Rheinland'da deməli, belə bir məsələ, patient yoxdur. Bunu bəri başdan deyim. Onu bilməm, eşitibsiz yoxsa yox. Patient olmur. Deməli, 3 hissədən ibarət olur və birinci hissədə içəri gelirsiniz, sizə şey verirlər. Dişin makromikrostrukturu, onu yazmalısınız. Bir də ki, fakt təqriflər. Və bir qrupa qoşulmuşdum Facebook-da. Orada deyirlər ki, standart bir 20-25 dənə fakt təqrif var, ancaq bunlar düşür. Amma mən hər ehtimalı başqa fakt təqriflər də oxumuşdum. Amma düşmür. Ancaq bir 20-25 dənə fakt təqrif var. Onları yazırsınız. Sonra ikincisi... O fakt təqrifləri, belə deyək, o dediyin qrupda paylaşmışdılar ki, bunlar düşmür. Paylaşdılar. Hə. Standart var idi bütün o fakt təqriflər falan. Onları, tək onları öyrənsiz verir, yəni kifayət eləyir. Sonra ikinci hissəyə keçəndə əsas məsələ burada necə? Forstelin geçbirik olur sizlə, amma prüferlərlə, yəni hər hansısa bir orada patient olmur, prüferlərlə normal bir forstelin geçbirik. Arxasınca müəyyən bir suallar sizə göstərilə bilər. Məsələn, oradan bir tipi termin falan nəsə bir şey soruşa bilərlər, amma çox çəkmir. Arası bir 7-8 dəqiqə çəkir və orada əsas məsələ nədir? Hıqqanısaz bu problemdir. Çünki orada yəni axıcı olaraq danışılmalıdır.
Axıcı olarak danışılmalıdır. Axıcı olarak danışılmalıdır. Orada onunla danışılmalıdır. Ama şeydi, o, deməli o danışıb bitirəndən sonra üçüncü hissə gəlir. İmtihanın əsas bazası buradır. Üçüncü hissədə necə olur? Sizin qarşınıza bir OPG qoyurlar və əli ilə göstərir ki, məsələn, pasientin tutaq yuxarı çənəsini, məsələn, sağ hissədə yuxarıda bu hissədə ağrı var və başqa bir variant da olabilir. Məsələn, burada da ağrı var. Sənə pasienti izah edir. Yaxşı olar ki, məsələn, sən soruşarsan pasientdə hər hansı bir allergiya və s. belə bir şeylər varmı? Bu normal anamnez kimi. Ondan sonra sən pasient əsas məsələ buradır. Əli ilə tək göstərdiyi yer yox. Allgemein bütün B funktları yazmalısan, diaqnozları qoymalısan, terapi planını yazmalısan, xüsusilə terapi planı əsas diqqət olunan. Sonra komplikasiyonun aufklärung, aufklärung da yazmalısınız. Danışmırsınız. Ora qeyd edirsiniz. Bir də istəyən adam übervajung yaza bilər. Normalda 20 dəqiqə falan çəkir, amma yarım saatdakı uzadıda bilərsiniz. Yəni sağ olsunlar uzadırlar. Hətta gəlib soruşurlar, bitiribsiz? Yox, hə heç nə olmaz. 5 dəqiqədə yaz belə. Ne yaxşı, mən də elə eləmədim. Mən də gəldim dedi ki, bitirmişsə 20 dəqiqə keçdi, gəldi, bitirdin. Durum ki, yoxda elə terapi plan qalıb. Yox, dur, gəl. Yox, bizdə yenə deyirəm, çox möhtəşəm oldu. Sağ olsunlar, həqiqətən o şeylədilər. 1 dəqiqə. Yox, sağ olsunlar. O cəhətdən çox gözəldir. Kömək eləyirlər eləməklə və ümumi atmosferi çox gözəl. Hətta belə bir şey oldu. Bunu bilmirəm, başqa yerlərdə eləyirlər yoxsa yox. Mənim xəttim dəhşət pis idi. Çox pisdi, normal, yəni stabil xəttim var. Mən elə bildim ki, ancaq yazmalıyam da. Sonra mənə 2 dəqiqə çağırdılar. Dedim, "Bir şey keçmişəm imtahanı." Bir də deyir ki, "Bəs bu nədir? Sən yazdın. Biz heç nə oxuya bilmirik." Canımı dərd aldı. Dedim ki, "Yox, kəsilməlisən falan." Dedim, "Mən hərəkətsən. Biz bu boyda yazmışam, amma düzgün yazmışdım." Həkimin xətti həmişə pis olub da. Pis, mən onu da izah elədim. Dedi ki, "Yox, biz sən aprobasiyaya gələcəksən. Şrifli ki, sən yazacaqsan. Sənin kəsəcəklər bu xəttlə." Dedim, "Sən məni indi keçir. Ora ki, mən öz xəttimi düzəldəcəm də problem deyil." İndiyə qədər zəhsib. Ondan sonra da həqiqətən elə də oldu. Keçirdilər. Amma şeydir, mənim yanımda otururdular. Bunu bilmirəm, başqa harada edirlər yoxsa yox. Dedilər ki, şeydir. Hə, burada nə yazıbsan? Burada nə yazıbsan? Dedim, bunu. Ən axırda da bezlər dedilər, yaxşı, düzgün yazıbsan. O formada keçirdilər. Amma yazıya mütləq diqqət olunmalıdır. Ya vaxt problem deyil. Vaxtı yazacaqsınız, yazı şeyə diqqət olmalıdır. Qrammatik olaraq doğru olmalıdır. Qrammatikə çox fikir vermirlər orada. Hə, amma şeyə fikir verirlər. Məsələn, oxuqı befund eləyəndə bu istifadə olunan bəzi sözlər var. Məsələn, aufdem, oxuqı, zeig, zeig, unzo, belə. O şeyləri biraz fərqli formada, yəni adam strukturlar var, o strukturlar, o strukturlar onsa paylaşmışıq materialların arasında da var. Yəni bir də mənim çox böyük problem nə oldu? Mən bu ilk dəfə əslində rayonlarda mən planlaşdırmırdım. Bu Fərid qardaş Həmzəyev. O məsləhət görmüşdü ki, Mecklenburg-a gəl. Prosto elə oldu ki, mən Mecklenburg-a bir 3 ay sonra şey eləmək istəyəndə termin 1 ilə yaxın verilməyə başladı. Çox böyük uzandı. Ona görə rayonlarda dəyişdim. Amma şey, sizin materiallar falan yoxdur. Bu normal ERTS pasiyent geçirik, ERTS geçirik. Mən normal bunları oxuyurdum. Bir hərisi 50%-in falan oxumuşdum. Bir də şey, Aytaç xanım Qurbanova. O paylaşmışdı ki, bəs Rayland'da struktur belə olurdu. Oradan sonra tamam çevirdim. Yəni, belə bir məsələ oldu. Amma şükür, yəni. Rayland'da biraz fərqlər ola bilir. Əsas odur ki, belə deyək də, o strukturun olduğu qruplar var da, WhatsApp qruplar var. Var, var. Hətta Cafe Minds də var. Yəni kentiniz proofum, amma bir məsələ var, kentiniz proofda heç kim öz təcrübəsini paylaşmır. Yəni bilmirəm nədir məsələ. Faş buraxda hər kəs paylaşır, əla, amma kentinizə gələndə belə bir qrup, belə bir şey var. Məsələn Berlində o var, protokollarını paylaşan bir firma var. Deməli o firmada məsələn bilmirəm bütün landlar üzrəmi, onu zəng edib soruşmaq lazımdır. Bütün landlar üzrəmi işləyirlər onlar yoxsa yalnız Berlin üzrə işləyirlər? Onlar sizə protokollar verirlər, 250 euro qarşılığında sizə protokollar verirlər. Başproprofun. Məsələn, siz nə edirsiniz? Sizə termin gəlir aprobasiyondan. Orada yazılır ki, bu 3 dənə, 4 dənə professor adı olur. Deyir ki, bu professorlar sizə düşəcək, sizdən sualları bunlar soruşacaq. O professorların adını firmaya verirsiniz. Firma artıq sizin kimi çox girib çıxanlar olub deyə o imtihana. Bilirlər ki, o professorlar artıq ən çox hansı sualları verirlər. Hansı sualları verirlər. Ona uyğun protokolları var. O protokolları sizə verirlər 250 euro qarşılığında. İmtahana girirsiniz, keçsəniz, siz imtahandan çıxandan sonra öz təcrübənizi həmin firma ilə paylaşırsınız, sizin 200 euronuzu geri qaytarırlar.
Yani güzel. O 10 kafesi olsa yani, o pulu verirdim. Tabii ki onların bazasına bir töhfe vermiş olursunuz. Öz şeylerinizi de onlarla paylaşın. Ama yaxşıdır ki, mesela hansı profesörler hansı sualları veribsə, onları artıq bilmiş olursunuz o firma sayesinde. O firmanın, sadece ben bilmirəm, o şeyde yalnız Berlin'in mi belə de imtihanına baxır, yoxsa digər, istəsəniz, mən onun məlumatlarını paylaşa bilərəm. Şeylə, uşaqlarla da, səninlə də paylaşaram. Olar, yaxşı olar. Arada bir zəng eləyin, soruşun, belə protokolları əldə eləmək olurmu? Çünki mən... Məsələn, kafenin protokolu olsa, hə, o çox gözəl olar mənim üçün də, hər kəs üçün də. Çünki kafe protokollarında biraz problem var. Tam dəqiq bilmək olmur nədir, nə deyil. Amma, yəni, belə deyim, bu, məsələn, Brian Lantaki Faşbaq elədir ki, standart özünün o qrupu tam kifayət edib. Hər hansı bir protokol falan ehtiyac qalmır. Bəzi də befuntlar düşür, o befuntlar standartdır, bilinir nədir, nə deyil deyə. İstəsəz, yəni, deyə bilərəm, amma yəni, hər adam Raylanda getmir deyə istəyən adam... Raylanda əslində mənə Fachzahnarzt Prüfung üçün Raylanda məsləhət görürlər. Mənə burada bəzi Weiterbildung assistentlər var idi, məndən qabaq assistentliyi keçənlər. Onlar mənə məsləhət gördü ki, Raylanda get, orada rahat keçir. Vallahi Mecklenburg necə olacaq? Sizinkini deyə bilmədim. Məsələn, mən indi Fachsprachen öz şəxsi təcrübəmə əsasən deyirəm ki, yəni çox əla adamlardır. Kafeni eşitmişəm ki, orada da çox net, yəni səmimi adamlardılar. Belə problem yaratdılar, amma onu deyə bilmərəm, yəni kafe ilə bağlı. Amma belə Rheinland-da bir dənə hələ indiyə kimi yəni problem mənə yaradan sağ olsun o ERTCB oldu. Yəni başıma 2 dəfə problem başladılar. Harasa məni 4-5 ay geriyə saldılar. Amma bir də Rheinland-ın ümumiyyətlə nə mənfisi var? Bunu mənə demişdilər, mən bilmirdim, inanmırdım. Amma gələndən sonra gördüm ki, var, iş tapmaqda biraz çətinlik var. Məsələn, belə bir şey deyim. Sadə Dental Firmitnuk normal hamımızın bildiyi saytdır. Hessen'de 200 dənə iş olanda, Baden-Württemberg'də 120-130 dənə iş olanda, Rheinland'da 20-30 dənə olurdu. 20-30'unda 3 dənəsi Forbelating Assistant ancaq apro tələb olunur. Mən ona görə bu şeyim... Bəzi şeylər artıq demək olar ki, klinikaları artıq demək olar ki, ancaq aprobasyon istəyir, çoxu aprobasyon istəyir. Amma yenə də bəziləri artıq işçi tapa bilməyəndə məcburiyyətdən Berufel Adnistan'da işə götürə bilir. Böyük şəhərlərdə düzdür, tapmaq rahat olur. Amma böyük şəhərlərdə nədir pis? Məsələn, Fachsprachprüfung termini gec gəlir və yaxud da ki, digər bürokratik işlər çox ləng gedir. Çünki sizin kimi nə qədər həkim var orada, müraciət edənlər çoxdur. Deyirlər ki, adətən deyirlər ki, bizi narahat eləməyin, biz özümüz sizə xəbər verəcəyik, əlaqə saxlayaq. Sağ olsunlar, deyirlər onu. Sən artıq klinikada, belə deyək, Berufer Labnisında gəldi, klinikada işə başlamışsa, yoxsa da 5-ci günümdür, başladım. 5 günüm tam, bir həftən tamamladım. İçindən necə gedir, yəni? Əvvəla, bu işlə bağlı danışaram, bir də işi necə tapdım onunla bağlı danışaram, çünki mənə gəlir ki, o da faydalı olar. İşdə heç nə, istəsəz necə iş tapmışam onu danışam sonra bu işi, çünki sonra paralel gedir. Mən də bu dediyim ki, Mannheim'a köçdüm, sonra başladım necə, ancaq ətrafdakı işlərə zəng vurma, harada nə klinikalar var, bir də sənədləri e-mailinə göndərmədim. Şəxsən apardım. Kaiserslautern'ı buradan 19 avro verib gəldiyim vaxt olub, yəni apar şəxsən vermək üçün. Amma sağ olsunlar atqaz vermişdilər. Ancaq şəxsən bir dəki postla belə formada müraciət edin. Bu kişidə necə oldu? Ləzəsində qismət oldu. Fikirləşin, 5-ci günü normalda mən saat 2-dən 3-dən sonra klinikalara zəng vurmam, çünki əksəriyyəti işləmir. Amma yuxudan gec durmuşdum. Dedim ki, nə yığsam bərəkətli, qoy zəng vurum hamısına. Zəng vurdum, saat harasa 6-ın yarı idi falan. Bunlar hələ işləyirdilər, telefonu birbaşa baş həkim götürdü. Bəs soruşdum, iş yeri falan varmı? Kişi dedi, normalda əslində məndə ağlıma birisi var. Amma sən prosta şey, danışıqla biraz razı saldım ki, sən Allah, səndən keçən nədir? Mən Mannheim-dəyəm, sən Lüdüksafında. Sabahsızsan gətirib sənədləri verim, dedi ki, yaxşı gətir. Gətirdim, sənədləri verdim, forşdurum, geçbirək. O formada keçdik, ən axırda getdi, mənə şey gətirdi, bir dənə CV göstərdi. Dedim, bəs bu nə? Dedi ki, bax CV-yə. Baxdım, CV-də bir oğlan idi, cəman, apros falan var idi. Dedim, 100% deyəcək ki, bu apronu qoyub səni niyə götürəmişə də? Bir də qayıtlı dedi ki, mən bunu götürəcəkdim, amma bunu götürürəm, səni götürürəm. Dedim, əla, bomba kimi.
Sonra bir 2-3 gündən sonra da çağırdı Suzagi falan. Bir də dedi ki, get yenili bir qeyd elə, ayın 1-dən rahat başlayaq. Ayın 3-dən də başladım o formada. Deməli, necə oldu? Bu, sağ olsun, mənə o çox gözəl bir təsir göstərir. Necə? Sizdən də danışmışdım bundan bağlı. Özü öyrədir. Bir də məsəl üçün xəstə verir, tutaq ki, bilmədiyin yeri sənə göstərir, deyir ki, bəs bunu belə elə, bunu belə elə, bunu belə sən yaxşı olar və s. Bir də yavaş-yavaş, özü o iş çox xoşuma gəlir, deyir ki, yavaş-yavaş, yavaş-yavaş hamısını eləyəcəksən. Amma mən bu birinci getdiyim yerdəki ancaq məndən tələb edirdi. Mən də bunu izah edə bilmirəm ki, bəs mən Almanla ilk gəldiyim vaxtda, 5 gündə Almanla kontakt qurmuram burada pasiyentə, mən necə bunu müalicə edə bilərim də? Amma hospitasiyanın çox böyük kömək oldu iş tapmağımda, işə daha doğrusu düzəlməyimdə. Elə mən söhbətin başında da dedim ki, hospitasiyon keçsəniz. Çox gözəl olar. Yəni hospitasiyon şey olur. Məcburi deyil, heç kim sizdən onu tələb eləmir, amma hospitasiyon keçəndə sizi tanıyırlar, tim sizi tanıyır, şef sizi tanıyır. Gələcəkdə hətta tələbə olsanız belə, gələcəkdə kontaktlarınızı qoruyub saxlaya bilsəniz, diploma alandan sonra yenə də iş tapa bilərsən, şefə deyə bilirsiniz ki, mən artıq diplomamı aldım, iş axtaran birinci sizə müraciət eləmək istəyirəm. Yəni bu yolla iş tapan həkimlər var. Və hospitasiyon keçməyində çox xeyri var. Yəqin ki, hospitasiyon keçdiyim müddətdə yəni çox şey, yəni görüblər yəqin bacarıqlarını falan müəyyən qədər fikirlərini dəyişməyində rol oynayıb hospitasiyon. Yox, keçməyində. Mən doktor hospitasiyon başqa şey eləmişdim. Başqa gündə də keçdim. Bu bundan hələ ki mənim sadəcə 5 günlük təcrübəm var. Amma orada keçdiyim hospitasiyanın sadəcə vərəqi belə kifayət edir ki, sənə iş tapmaq müəyyən qədər dəstək verir. Məsələn, məndən birinci poçtun keçdikdə soruşdu ki, sənin bu Almaniya ilə bağlı təcrübən nədir? Bu da elə başa düşmüş ki, mən bir ildir buradayam. Mən demişdim ki, bir ildir Azərbaycandayam da. Dedim ki, mənə sadəcə bir aylıq hospitasiya təcrübəm var. Amma klinikadan bugünü mənə deyilir ki, mənim biraz danışığım daha yaxşı olubdur deyə mən işə götürüblər. Danışığımda həqiqətən problem yoxdur. Məsələn, bugünü hələ 5 günlük edəm. Həkim bu ki, pasiyentləri məsəl üçün Avkleringu mənə verir, deyir ki, geçsən elə. Hövsələsi çatmır. Normal danışandan sonra mən gedib və Almanlandakı bir türklə necə danışırım, o formada rahat kontakt qururam. Ona görə, amma bunun da hospitasiyaya çox böyük təsiri var. Çünki mən hospitasiyaya gələndə müəyyən qədər gördüm bu xəstələrlə necə danışırlar, necə davranırlar. Birbaşa gəlib düşəndə problem yaranır. Hə, birbaşa gəlib işə başlayanda çox problemlər olur. Çünki yəni xəstəyə necə yanaşmalısınız, onu bilmirsiniz. Danışıqda biraz problemlər olur. Ən azından mən düşünürəm ki, belə bir şey deyəcəklər. Lap iş verməyi istəsələr də bir 3 ay, 4 ay sizi pulsuz, parasız orada boş yerə işlədəcəklər ki, sən sadəcə buranı strukturun örgən falan filan. Belə. Bir də ki, məsələn, birinci klinikada çox səhvlər elədim. O səhvi daha burada təkrarlamıram. Burada eləmir sənə. O da eləmirəm. Başda hamı o səhvləri buraxır. Mən belə deyək də, ilk başlarda çox səhvlər buraxmışam. Özüm də çox səhvlər buraxmışam. Və sonraki klinikalarda artıq təcrübə qazanırsınız. Bilirsiniz, Azərbaycandakı psixologiya ilə buradakı psixologiya tamamı bir yerlə göy qədər fərqlidir. Yəni, bizdə biraz şey var. Azərbaycanda biraz o tələbə, təzə qutaran həkimin hələ də o içində o tələbə hissləri qalır. Tələbə kimi aparırlar. Burada elə deyil, burada diploma aldın, artıq sən həkimsən və həkim münasibəti görürsən. Məndə də o problem yarandı, ən böyük problem. O da necə oldu? Əslində məndə bir şey yoxdur. Faxın geçdirdilər vardı orada. Orada bir qız mənə dedi ki, bəs şeydir, yaxşı olar ki, sən bu həkimə suallar verirsin, çünki səndən sual gözləyir. Mən də onun sözünü güvərib, bir iki dən sual verdim. Bu şey hər sualda özüm biraz da batırdım aşağı. Ki, yəni sən bunu da bilmirsən, amma halbuki mən yazıb o Alman dilindəki izah şey öyrənmək istəyirdim deyə də. Orada belə problemlər çıxdı. Onu mən baxmayaraq ki, hardasa yəni Berlində 5 il Berlində işləmişdim. Buraya gəldim rezidentura. Deyirəm rezidenturada da belə deyir, Weiterbildung-du. Təbii ki, suallar verməlisən, təbii ki, nəsə soruşmalısan, öyrənmək üçün oradasan da. Yəni təbii ki, uzmanlıq keçirsənsə orada öyrənmək üçün oradasan. Suallar da verməlisən, bilmədiyin nəyisə də soruşmalısan. Mən təzə başda bir neçə sual verdim, gördüm ki, acıqlarına gəlir. Yəni ki, əsəbləşirlər, belə bir reaksiya gəlir. Deyirəm, bilirəm, yəni mən öz metodumla bilirəm. Yəni mən Semaşka metodu ilə bilirəm, sən mənə geyin Alman metodlarını öyrət. Yəni onun da çox böyük problemini yaşadım, doktor. Mən o qədər yəni dedim ki, belə professional formada mən soruşmaq istəyirəm. Qayıtdı mənə dedi ki, onda sənin gəldiyin yer onda professional olmayan bir yerdir. Belə bir şey dedi. Yəni gələn kimi hər şeyi xam kimi göstərəndə adam özünü təbii ki, baxın, öyrənin, baxın nəyi necə eləyirlər. Kənardan baxın, qeydlərinizi aparın, öyrənin. Amma
çox özünüzü xam kimi göstərəndə problem yaranır. Daha da şey yanaşırlar, yüngül yanaşırlar, belə ötəri yanaşırlar adamı. Yəni bu necə həkimdir? Bunu bilmir. Eyni sözdür. Bir də doktor məndə nə böyük problem oldu? Sən demə bu kişi özünə nağ fol yaxdırmış. Sonradan bunu bildi ki, bəs mən elə apro verməliyəm, 2 il işləməliyəm, 4 ildə diki yox, mən gözləyən deyiləm. Biraz da ona görə dedi ki, klinikanı sənin adına keçirmək istəyir. Yəni burada indi yəni ümumiyyətlə bizdə biraz şey kimi utopiya kimi görünür də o. Bakıda hansı şef sizə deyə bilər ki, hansını da deyə bilər ki, gəl məndə işlə, mən bilirsən 1 ildən 2 ildən sonra klinikanı sənə verim, mən çıxıb gedəcəm. Olmana doktor, pulsuz şey biraz pulgir kişi idi. O satmaq istəyirdi olmanı klinikasını. Hə, klinikanı İstəyirlər burada ki, sən gəldin, burada bir il, iki il işlədin, klinikanı sənə təhvil versin, satsın sənə və özü çıxsın. Çoxu onu istəyir. Mənə çox təkliflər gəlir. Hətta bir agentadan bir şeydən keçmişdim, qeydiyyatdan keçmişdim. Günü bu gündə tez-tez e-mail göndərirlər ki, filan klinika var, satdıqda da istəmirsiniz. Deyirəm, ona bir dayan, biri o bir qırağa çıxaq, hələ klinika alacaq vəziyyətdə deyilir. Yəni, o şeylər çoxdur. Məsələn, çox adam istəyir ki, öz klinikasını özündən sonra kiməsə qoysun, getsin. Hə, o biraz ona görə çıxdı o məsələ məndə, sağ olsun, şeylədir. Bir də bu, məsələn, iş tapmaqla bağlı mən nə əsas məsləhət görürəm? Təbii ki, bu zəng bu heç. Onda ki, Azərbaycandan mən hər kəsə məsləhət görürəm. Hər ehtimalı zəngini, çünki nəyə görə danışığınız büyüdənsin. O çox böyük təsir göstərir şey deməyə. Hə, yəni çünki telefonda başa düşmək, telefonda danışmaq tamam başqa hisslərdir. No, real həyat danışmaq başqadır. Mən belə bir şey deyim hətta. Mən B2-ni məsələ üçün sağ olsunlar Azərbaycanda məni kəsmişdilər birinci dəfə. Özü də şifahidən. Amma belə bir şey var ki, mən onu biraz Azərbaycanda ikinci dəfə vermədim. Mənim deməli, bizlə qrupa gələn bir qız ümumiyyətlə özünü təqdim edə bilmirdi. Yəni A2 səviyyəsində birisi idi. O qızı keçirmişdilər. Ona görə mən getdim Türkiyədə verdim. Türkiyədə də şok oldular ki, səni niyə kəsiblər? Yəni o vaxtı da mən danışığım yaxşı idi. Amma ona baxmayaraq, mən ilk dəfə Almanya'da klinika zəng edəndə qız, yəni hönkür-hönkürə gülürdü də mən danışanda. Bütün demotivasiya olurdu ki, bu nəyə gülmür? Zəng edib danışır, amma bu nə danışır da belə? Sağ olsun, amma təxmini bir ay çəkdi. Bir ay, bütün qızlar hamısı kimə zəng vururdum, o şeydə, orada resepsiyondakı da hamısı gülürdülər. Yəni, mən də prosto, indi o gülür, mən iş axtarıram, biraz şey. Amma onu cə həll elədim. O kompleksi yığışdırmaq lazımdır. Hə, başda hamı da olur o. Təzə gəlmisiniz, dili zəif bilirsiniz və yaxud zəng eləyirsiniz. O hiss eləyir. O da hamısı gülmür. Ha. Yəni, təbii ki, indi bəziləri gülürlər, deyirlər ki, bu nə danışıqdır da, yəni iş axtarırsan falan. Amma yəni o kompleks başda hamı da olur ki, hə, utanırsan biraz ki. Bir də struktur bilmirsən, məsələn, zəng eləmişəm resepsiyona, salam necəsiz, nə necəsiz, sən zəng eləmişəm sözümü dinlə də belə oturmuşam, o necə deyim, B2 ilə o normal danışıq tamam fərqlidir. Yəni, ay, sağ ol, hə. O gələk bura uyğunlaşmalısınız və məsələn, dostu tanışa da mütləq məsləhət görürəm ki, ən azından zəng elə iş tapmasam belə, artıq davamlı zəng eləyəcəksən, ən azından klinika mühitini öyrəşəcəksən, bu qızlar necə danışır, baş həkim necə danışır, və ən azından şansın olaraq baş həkimdən telefondan danışmağa. Və məsələn, mən bir şey deyim ki, mənim CV-im, yəni institutu bitirən bir adamın CV-si nə ola bilər, belə deyim də. Ona görə o CV ilə iş tapmağa dirəşmişdim, amma deməli sənin heç bir təcrübən yox idi. Təcrübə sıfır. Yox, var idi. Var. Məndə necə oldu? Sağ olsun, mənim Azərbaycandakı baş həkim bura doktor. Mən Naxçıvan dövlət məzunuyam, Bakının yox. Orada mən elə bir ki, belə deyim, ikinci kursda başladım praktikaya. 4-cü kursa kimi getdim, bu Alman dilinə əlaqəli biraz fonlara yaxın dayandırdım. Oradan bir təcrübə yığdım, sonra institutdan sonra bir il işləmədim bir şəxsi məsələlərə görə. Amma necə, məsələn, evdə model dişlər var idi. Bəzən mikromotorla falan yonurdum ki, məsələn, krom falan necə edəmək falan belə də. Amma praktikam normaldır. Yəni, xəstəni yolu şey edə bilərəm, rahatsız ala bilərəm deyə. Amma mükəmməl deyil idi, sadəcə nə olsa da rəsmi iş təcrübəm yox idi. Yəni CV-də mən oraya heç nə qeyd edə bilmirdim. Və yəni rəsmi iş təcrübəsi sıfır. Bir də indinin özündə də o çox böyük problem yaratdı mənə. Məsələn, klinikada hələ də 23 yaş deyirəm, inanmayan adamlar var. Yəni pasport aparıb göstərirəm ki, qardaş 98 təvəllüdəm, 23-əm. Yox, inanmırlar hələ də. Məsələn, bir də bilirlər ki, necə 23 yaşında institutu qurtarıbsan. Bu yaş elə bir yaşdır ki, yaşa görə çox adam mənə iş vermədi. Dedi ki, yox, sən o yaşına görə səndə heç bir təcrübə olmaz, heç kim müalicə edə bilməzsən falan filan. Yəni, verə bilməsələr oldu. Şeydir, yəni, gələndə təbii ki, təcrübən az idi.
birbaşa da bu 5 gün ərzində də elə də çox iş vermədilər sən, yoxsa iş çox yox, vermirlər. O necə oldu? Mənlə bərabər bir qız var. O da asistent sahnəçisində, amma aprosu var. Almanya'da bilirdi. Məsələn, o dedi ki, mən özüm belə gələndə mənə də vermirdi. Necə? 2 aya yaxın sən ancaq praktik edirsən, amma necə? Birdən bir riski qayıtdı. Mənə dedi ki, məsəl üçün proktoloji fudunu sən elə. Sonra nə bilim, o birisi gün dedi ki, yuxarı 6 molyar idi. Məsələn, revizyonu sən elə. Birdən riski deyir ki, get eləməyə bacarırsan sən elə. Mən də deyərəm bacarmıram deyə. Bacarmasam da deyirəm, bacarıram. Hər şeyi bacarıram. Hər şeyi bacarıram. Bu dəqiqə deyəcəm heç nə. Yəni bu formada yavaş-yavaş etap-etap, amma təxminən 2 aydan sonra o standart gündəlik xəstələri seçib sənə verəcək. Ki, məsəl üçün, budur, bunu sən ilə özbə xəstə yazacaqdır və s. Asistentin asistenti açıq fərq var. Bəzi asistentlər ümumiyyətlə o imkanı yaratmırlar. Əslində, bilmirəm, məndə o olmamışdı. Mən düzdür, həmişə cərrahiyyədə işlədiyim üçün, məsələn, protetikdən məndə zəif idi. İlk düşdüyüm klinikada açıq bəxtim gətirdi ki, Türk klinikası idi, çox kömək eləyən bir çox belə... Burada da Türklər çoxdur. Türklər çoxdur, hə. Yəni, ilk düşdüyünüz yerdən çox şey asılıdır. Əgər orada təcrübə topluyursunuzsa və yaxud da çox şey öyrənirsinizsə, sonraki tapdığınız iş yerlərində ona həmin təcrübədən yararlana bilirsiniz. Amma Azərbaycandasınızsa, hələ heç bir sıfır təcrübəniz varsa, sıfır təcrübəyle gəlməyin. Gəlməyin, hə. Mən də o məsələyəm. Hə, sıfır təcrübəyle... Şey olur, yəni, çünki hər bir şef sizi işə götürmək istəyəndə istəyir ki, sizə maaş ödürsə, siz klinikaya gəlir gətirəsiniz. Gəlir gətirəsiniz. Həm də ki, bax, müəyyən qədər hədir, sənə deyər dəstək verər ki, bəs yaxşı bir ay, ay yarım örgən, amma minnət qoyacaq. Yəni, adam şey deyir, məsələn, ilk başaki mənə elədi. Nə eləyirdi? Hətta dediyi maaşı belə minnətli mən demişdi ki, sən filan qədər maaşı verəcəm. İstərsiniz, adama təsir edir, demotivasiyadan salır. Ona görə bir normal praktikamız olsa. Amma mən belə bir şey deyərim, doktor. İş tapmaqda praktikadan daha çox alman dilinin daha önəmi var. Ona görə mən yəni gələsi adamlara da məsəl üçün deyirəm ki, hal-hazırda aktual 2-3 aya praktikanı mükəmməl səviyyə gətirməyə çalışınca yüklən dil qabiliyyəti var. Çünki bilmirəm, bəlkə də mənim başıma elə gəldi. Bu dil olandan sonra normal yox, sərbəst formada danışa biləndən sonra iş tapa biləcək yəni adam. O naratulası bir vəziyyətdir. Yəni belə deyək, o dil təbii ki, önəmlidir həm xəstələrlə ünsiyyətdə, həm də klinika daxilindəki ünsiyyətdə həddindən artıq çox vacibdir. Ona görə, yəni tələsib tez bazaran sertifikatın bəziləri, B2-ni aldım sertifikatı, tez bazar durum gəlim. O B2-yə heç kim baxmır. B2-yə bilirsiniz kim baxır? Dövlət qurumu baxır bir dənə. Onlar Azərbaycan dövlət qurumu. Hətta məndə belə bir şey var, doktor. Mən B-yə müraciət edəndə sənədlərin arasında B2 yox idi. Yəni B2-siz mən B-yə müraciət edə bilərəmmiş. Sonradan bildim onu. Bavey soruşur ki, ilk başlığında şübhə punktu işləməyə imkan verilir mi? Şübhə punktu yanda nəyin şübhə punktu? Yəni, kif ortopedin şübhə punktu var, implantologiyin şübhə punktu var, nəyin şübhə punktu? İlk başda mən düşünmürəm ki, hansısa... Agiman sahəni halifin dedi ilk başda. Yəni, hər hansısa bir sahə bir sənə vermirlər ki, get filan sahəni elə deyə. Məsələn, bizdə elədir baş həkimdir. O dəyişikdir. Amma əsas məsəl üçün apronu verəndən sonra çox vaxt bizdə məsələn bir oğlan var, təzə tanış oldum. Deyir, apronu vermişəm, bir iki ay falan qabaq. Bir də bu mənə çox qəşəng təsir edəcək. İndi ondan bir müəyyən səviyyədə soruşmaq falan. Məsələn, o deyir, mən özümü ancaq keyfort birini seçmişəm, ancaq o üzvə işləyirəm. Başqa işə getmir. O özünüz danışırsınız, baş həkimdən mənə də gəlir ki, eski biraz budur, mən bunu da işləmək klinikada keyf ortopedi var, çünki çox klinikalarda yoxdur keyf ortopedi. Daha çox keyf ortopedini ixtisaslaşmış klinikalar işləyir. Keyf ortopedi təmiz işləyir, amma biraz da qəribə işləyir, mən də çox xoşuma gəlir, amma biraz da pulu işləyir Almanyada işləyim qədərinə. Amma kifayət qədər gəlirli bir işdir, keyf ortopedi, Arzu xanım bilmiyorum, buralarda da yoxsa yox. Arzu keyf ortopedi üzrə fəxrçisinin oldu. Yəni o bizim belə deyə Düsseldorf'da işləyirdi. O mən bura təzə gələndə Arzu xanımı özü izləyirsə salamımı da çatdıram. Yəni o mənə yəni məlumatlardan o çox məlumat verdi başda. Biraz amma sadəcə belə deyə Arzu kifayət qədər öz üzərində işləyir. O aprobasiyonu da özü verdi. Fəxar Spirifungu da keçdi. Yəni sadəcə keyf ortopedi üzrə işləyir. O nə bilim mən keyf ortopedi biraz mənə şey görürəm. Tək onu götürmərəm mən də. Yəni biraz yəni keyf ortopedini mən də.
Amma başda gələndə təbii ki, sizə implant qoymağa imkan verməzlər. Yəni hə, o iş. Sizə implant təcrübəsi olsa belə məncə imkan verməzlər. Məncə verməzlər, hə. Çünki ilk 6-7 ayda əgər hətta təcrübə olsa da, sizin şüya punktunuz da olsa implantologiya üzrə, o imkanı verməz. Çünki implantologiya elə bir şeydir ki, məsələn bizim klinikada qoyulmuş implanta 5 il garanti verir. Bakıda heç kim heç nəyə garanti vermir. O vermir. Onu bilirəm. Yoxlamışam, soruşmuşam, araşdırmışam. Amma bizdə 5 il garanti verir implant. Bu bizim klinikada da baş həkim dediyinə görə onlar garanti verirlər, amma azıcık mən eşitməmişim kimsə. Yəni 5 il garanti verirsinizsə, o 5 illə dözə bilər. Heç olmasa 5 il qalmalı olan bir şey olmalıdır da gördüyünüz iş. O da başda risk eləmirlər onu. İndi bundan sonra ki, bundan sonra Nərman düşünürsən ki, elə Berker Labs'dan işləyib bir də aprobasyon imtahanı hazırlaşırsın. Aprobasyon hazırlaşmaq istəyirəm doktor. Prosto əvvəl bir ara ən birinci fikrimdə kurs var idi. Sonra kursları yığışdırdım, dedim özüm şəxsən hazırlaşırım. Sonra bura gəldim, yenə kursa fikrim düşdü. Hətta belə bir şey var. Eşitdiyimə görə bilmirəm. Bu FIA deyirlər normal kursdur və FIA'nın bir şöbəsi dəqiq bilmirəm. Deyirlərinə görə Heidelberg'də var. Heidelberg'də Mannheim'dan qatardan 10 dəqiqəlik yoldur. Onu planlaşdırırdım. Amma bu klinikadakı oğlan mənə dedi ki, yox, qətiyyən, mən sənə deyərəm nə deyil, kursuza da yazılma, rahat bir şeydir, sadəcə hər gün standart müəyyən şeyləri oxumasan və s. Yəni, ondan həll eləyəcəksən. Yəni, o barədə, o barədə şansın gətirib ki, heç olmasa aprobasyonu vermiş, yanında bir asistent açılardan. O, hangi işlə təsələrdir? Yəni, mən keyfi ortopedi haqqında heç bir məlumatım yoxdur, nol. Bir də bu oğlan dedi ki, bəs belədə, yəni, mən sənə deyərəm nə deyil, müəyyən bir səviyyədə. İndi, yəni, təbii ki... Məsələn, nədən soruşun? Beyə nə vaxt gəlibdir? Beyənin gəlmə günü 5 gün çəkdi, doktor. 5 gün. Günü beyin. O da necə oldu? Faktor qrupundan sonra 5 gün... Yox, faktor qrupundan sonra mən şey eləmədim ki, müraciət eləmədim. Elki bilsiniz, mən əvvəldən beyə müraciət eləmişdim. Bu, Angus 5 dəkin falan Azərbaycanda gəlmişdi. Sonra mən faktoru verdim. Sadəcə bu dediyim o praktik elədiyim yerdə kişi mənə iş vermədi deyə hələ ki gözlətdim B-yə gəlməsin deyə. Bu tuzağa yenə alan kimi mən sənədləri göndərdim ESJV-yə, amma necə oldu? Əslində normalda bir aya yaxın çəkirdi. Sağ olsun baş həkim zəng elədi ki, nə qədər bacarsınız tez verin. Çünki mən ayın 1-dən bunu işə götürürəm. Elə baş həkimin sözünə görə 5 günə verdilər. Yoxsa verməyəcəydilər 5 günə. Yəni baş həkimlər. Baş həkimlərin bax mənə bu yaxınlarda bir sual verdilər ki, Şefarsın müdaxiləsi falan nə dərəcə baş həkimlərin müdaxiləsi bəzən effektiv olur, çox vaxt effektiv olmaya bilər. Məsələn, mənim öz təcrübəmdən deyim ki, mən də BY-də şef bax məktub da yazdı, zəng də elədi, daha faksla göndərdi. Xeyir olmadı, dedilər yox, standart vaxtı var, müraciət olunub, antrak verilib, standart vaxtı var, o vaxt veriləcək referalınız. Bəzən də, yenə deyirəm, Almaniyada hər şey individualdır. Ola bilər ki, nə vaxtsa sizə məmuruna görə də dəyişir, şansa görə də dəyişir. Ola bilər ki, bütün işləriniz yağ kimi rahat geçsin. Ola bilər ki, böyük bir çətinliklər, problemlər çıxsın qabağınıza. Sən stomatologiyada qalmaq istəyirsən, yoxsa nəsə gələcəkdə white building keçməyi düşünürsən? Valla, hələ ki, planımda bilməm, 2-3 dənə şey var, onun gələcəkdə seçəcəm, görüm hansızdır nədir. Amma ümumiyyətlə, argüman sənin haqqındır. Əsas da bu estetikə biraz yönəlməyə çalışıram. Biraz da bu white building əslində istəyərdim, amma biraz şey gəlir, bütün günü məsə, siz yazmışsınız, paylaşmışsınız. Biraz white building olmaq, asad bir şey deyə bütün gün oxumasan falan. Mən də biraz... Ona çox yönələn bir adam deyiləm. Yəni, hamı white building oxumaq məcburiyyətində deyil ki, onsuz da almanlar özləri də yəni, aralarından çox az stomatologları, çanarçıları white building eləyir. Bəziləri elə tetika işvəyə punktundan kifayətlənir, bəziləri okay, master eləyənlər də var, doktora eləyənlər də var, amma çox azı white building-ə gedir. Çox elə bilirsən, çan arç olmağın nəyi rahatdır, nəyi yaxşıdır? Mən o günlərlə paylaşmışam. Başından rədd eləyə bilirsən rahat. Übervising getdi. Übervising, yəni biraz bilmədi. Yoxdur, biraz çətinlik çəkdin. Vaxtım yoxdur. Falan filan. Gəl sənə bir dənə Übervising yazım, çıx get. Oral şirurqlar baxsınlar. Və yaxud da baxır, seçik işadı nəsə bir yara görür. Adi bir şey deyil.
Sıra az Übervizing yazıcı geçer yanında. Yani bizde o Azerbaycan'da eləsən bütün başı da alamaz. Yani testi qaçar. Yani testi deyər ki, bu heç bilmir ki, qaçar. Yani, o cəhətdən yaxşı da gəlir. Burada çoxdur. Xəstə ona çox olduğuna görə məsələn, təzə xəstə götürmələr də bəzən çətin ola bilər. Bəzən təzə xəstə belə götürmürlər. O baxımdan da çətin olur. Nərman, başqa uşaqlara nə tövsiyə eləyə bilərdin? Yəni, nəsə tövsiyələrin var mı? Tövsiyə əsas... Rayland'a yəni, gəlməyinə dəyər, yəni o anda müraciət. Rayland'a əgər belə deyim də, işlə bağlı hə, özünü güvənirsiniz də, məsələn, mən gəlib iş tapacağım, olar. Amma mən Rayland'a məsələ üçün bir heç səni badan mütləmək daha çox məsləhət görürəm. Bilmirəm niyə, başqa şeylərə. Bir də uşaqlara məsləhət görürəm. Xüsusən şey, praktikası, şey, CV-si normal, güclü olan adamlar. Mənə gəlir ki, Azərbaycandan işə müraciət eləsinlər, amma necə, mən dediyim variantda zəng eləsinlər və şey, stabil bir verbing olan yerə yox, normal, harda elan yoxdur, klinikalar zəng edib araşdırsınlar. Bu formada iş tapıb. Bilmem, sən niyə elə deyirsən, amma adətən... Mən deyim də doktor. Çünki çoxu yox deyir də, çoxu hətta təcrüblənir, çünki mənim öz başıma gəlib, mən zəng eləmişəm, deyirəm ki, məsələn, sizin işçi ehtiyacınız var, belə, yo, biz bəyəm vakansiyaya yer vermişik ki, elan verməmişik ki, siz niyə bizə zəng eləmişsiniz? Mən o, yo, mən indi o bir ikidən ola bilər məsələ üçün, mən zəng eləmişəm, necə soruşurdum, deyirdim ki, bəs zəhmət olmasa baş həkimə soruşa bilərsiniz, hal-hazırda aktual bir həkim axtarırsınız, yoxsa yox. Bəzi qızlar yolu verir, bəziləri deyir, yox, axtarmırıq, amma bilmir hal-hazırda, bəziləri də deyirəm ki, sən alıq, get soruş da dəyik. Bəziləri gedir baş həkimdən soruşur. Çünki nəyə görə öz şəxsi təcrübəmdə elə neçə dənə iş şeyləri gəlib qabama çıxdı. Sadəcə indi CV-lə bağlı sağ olsunlar götürmüyüklər. Amma o formada mən nəyə görə onu deyirəm sizə? Məsələn, bir verbunqa mənə elə gəlir ki, çoxlu verbunqlar gedir. O verbunqların arasından seçilib, hə, filan kəs qəbul oldu. Bunu biraz Azərbaycandan çətindir. Amma bu formada, məsələn, sadə bir şey deyim. Mən bu birinci praktikada olduğum yerdəki misalına götürürəm. Bu adam heç bir yerə verbunq verməyib, şey, elan verməyibdir. Lakin ağlında var idi kimisə götürmək. Məsələn, mən kim birisi yox, biraz CV-si qəşəng birisi olsaydı, məsələn, bir biraz yaşa dolmuş birisi, o oje 100% orada işləyəcəkdi. Yəni, bu rahatdır. İş arasındadır ki, Nərman, orada getmir. Yerli aprobasyonu olan adam gedib o kimisə uzaqda işləmir. Onların dediyi şərtlərindən razı olmur. Çünki onun artıq o lüksu görüb, fikirləşir, başqa tələblər irəli sürür. Yəni bu səfər uyğun gəlmir. O da o da adam tapa bilmir. Bilmir. Amma mən məsələn belə bir şey deyim. Məsələn indi mənim iş tapdığım yer bunlar elan verməmişdi. Amma məsələn baş həkimin fikrində var idi ki, yəni bir nəfəri işə götürün. Yəni bu qismətdir. Birdən çıxdı və elə oldu ki, bir var məsələn 100 adamın arasında yarışırsan, mən qalib gəlim. Bir də var tək sənsən, özünü razı salmağa çalışsan, dirəşibsən ki, mənim işə ver. Mən iş görürsən ki, o eləmə ehtimal güclüdür. Amma mən vallahi dost, hər kəsə məsləhət verirəm. Mənim kimi bir land seçib ora cummasınlar. Yəni o biraz sonra problem yaradır. Məndən olsa bütün Almaniyada əsasən, təbii ki, NRV-di, Bayern-di, bunlar hər birimiz bilirik, çətinliklər var. Ümumiyyətlə, bütün landlarda işlərə baxsınlar, ən azından elanlar varsa da, bütün landlarda. Sonra işini həll eləyəndən sonra BYZ-a da müraciət edəsinlər. Yoxsa mən tərsini elədim biraz, əvvəldən müraciət edib, o iş tapdım. Şahid nə soruşur, deyir ki, FSP verilənindən sonra özəl klinikaları cərrahi işləri görmək üçün Walter Bildung etmək şərtdir mi, yoxsa həkimin bilik və bacarığına əsasən şəhər yolunuz mümkün? Əslində, Şahid, belədir, mən sual qoyum. Mən bu şeyə cavab verim ki, işləyə bilərsiniz, cərrahi deyəndə mən bilmirəm sırf nəyi nəzərdə, diş çəkimləri də eləyə bilərsiniz, xırda cərrahi işləri də eləyə bilərsiniz, məsələn, paradontologiya ilə bağlı, məsələn, açıq paradontoloji behandlung eləyə bilərsiniz, ofunu behandlung deyilir. Sonra, yəni, cərrahi işləri eləyə bilirsiniz, implantı qoya bilərsiniz, yəni, onun üçün white building ehtiyac yoxdur, yəni, məcburiyyət deyil. Yəni, adi stomatologlarda implant qoyurlar. Bunun dövlət tərəfindən bir qadağası yoxdur. Eləyə bilərsiniz, amma sabah Allah eləməmiş, cərrahiyyənin riskləri yüksək olduğuna görə burada da məsuliyyət sığortamız olur. Məsələn, işə başlayanda sən elətdirməsən, Nərman, elətdirməmsən. Hansı fiziki Berus Haftpflichtlich.
Hələk yox. Hələk yox, mən onu göndərərəm, onu mütləq elətdir. Düzdür, bildiyim qədəri ilə Forber onu şefindən danış sonra, çünki lamplarda fərq olur və bəzi lamplarda, mən indi Şahiqin də sualına gələcəm, deməli, bəzi lamplarda şefin üzərinə sığortalı olursan, bəzi lamplarda bəziləri deyir ki, şeydir, öz sığortan olmalıdır falan filan. Məsələn, məndən öz White Building-də öz sığortamı istəmişdilər. Nəyi nəzərdə tuturam Şahiq? Yəni, əgər əlinizdən alınmamış bir xəta çıxsa, Almaniyadakı Azərbaycan kimi deyil, alınmadı, göndərim, xəstə narazı qanlı neynir, uzağı səni dəyişir, başqa bir həkimin yanına gedir. Səni bəyənmir, gedir. Burada elə deyil, burada qaçırlar şeyin üstünə, çanətçisi komanın üstünə və yaxud da sığortanın üstünə. Sığorta da deyir ki, hə, qutaqdərə göndərir. Sizin həqiqətən də orada cərrahi bir səhviniz varsa, sizin günahınız varsa, sizi məhkəməyə verirlər. Məhkəməyə verirlər və xəstəyə dəymiş ziyanı sizə ödətdirirlər. İstər bu implantologiya ilə bağlı olsun, istər cərrahi və yaxud da hətta istər adi bir stomatoloji bir prosedurda. Məsələn, kanalları keçəndə tutaq ki, perfora eləmişsiniz sağlam dişdə, perforasiya nəticəsində dişin çəkilməsinə səbəb olmuşsunuz. Belə deyək. Onlara da paraxlıydı. Hə, dişin çəkilməyinə səbəb olmuşsunuz. Xəstə gedir, deyir ki, mənim gül kimi dişim var idi, ağrıyırdı, getdim, depulpasiya elədilər, perfora oldu. Həkimin səhvindən perfora oldu, dişim çəkildi. Nəyini edəcəksiniz? Bir dişə görə sizdən təzminat istəyəcək. 50 min, nə bilim, 60 min euro təzminat qoysa, siz o pulun altından çıxa bilmirsiniz bu səfər. Ona görə də sığortanız olmalıdır, məsuliyyət sığortanız olmalıdır. Məsuliyyət sığortasını elətdirməyə hər kəsə məsuliyyət görürəm. Düzdür, biraz bahadır. Səhv etmirəmsə 400, mən ən ucuzun mən elətdirmişəm, 410 eurodur, nədir, illik amma. Yəni, o məsuliyyət sığortanız olmalıdır ki, siz özəl klinikalarda və yaxud da o cərrahi işləri görəndə əlinizdə hər hansı bir alınmamış bir xəta çıxanda onun altından çıxa biləsiniz deyə. Heç olmasa sığorta ödəsin onu dəymiş ziyanı. Mən şəxsən çox məsləhət görməzdim ki, çox məsələn burada stomatoloqlar nə edirlər? Üçüncü dişi bizə göndərir. Çəkə bilməyib. Acı sını bir dənə kökü qalıb orada. Çəkmir, göndərir üstümüzə ki, kim deyə oyla əlləşən o cərrahi riskə girən. Adi stomatoloqdur, o işlə məşğuldur, göndərim, qoy cərrah eləsin. Götürür, Everbizon yazır, gömür və yaxud da ki, rentgendə baxır, görür ki, altıncı dişin kökün ucu, bir damcı da kölgəli var, biraz şeydə, qaymoran üstündədir də. Fikirləşir ki, mən bu dişi çəksəm, qaymor açılacaq, amma bunun altından çıxmaq var, deyirək ki, göndərim, cərrah çəksin. Yəni, o şeylərə risklər, ağıl dişlərini ümumiyyətlə demək var, çəkmirlər. Yəni, mən hələ rəz gəlməmişəm. Demə, red bull var. O diş çəkməyə gələndə doktor, yəni kimə burada deyirsən ki, məsələn, hə, diş çəkməyə bacaram, alır, o, həqiqətən diş çəkməyə bacarsan, da deyə bilmərəm ki, biz Azərbaycan millətiyə, onun bacardığını. Məsələn, mən Berlində işləyəndə şef çox sevinmişdi ki, sən cərrahiyyədə işləmişsən, cərrahi işləri elə übervizing eləmərik, sən eləyəsən. Mən də təzə idim, bilmirdim ki, bu bütün riskli işləri elə mənə yükləyir. Özü görmək istəmir ki, altından sonra çıxa bilməyəcək. Riskli işləri mən də öyle top çəkirdim, göndərirdim. Amma yenə də yəni, çox risk eləməyinə dəyməz, qətiyyən dəyməz. Almaniyada yəni, bütün kariyeranızı məhv eləyə bilər yəni, o riskli işlər. İxtiyarı ilə bağlı sual verirlər ki, ixtiyar az gəlmişsə. Onu mən çox maraqlandım. Otaqda ulaşımdan da arada söhbət edirik ondan bağlı. Deməli, doktor, belə bir məsələ var imiş. Almaniyanın bu şərq tərəfində ixtiyarı daha çoxdur. Qərbdə deyilənə görə azdır. Yəni, gələndən bu yana bir dəfə də olsa ixtiyarıya şey eləmədim. Yəni, məruz qalmadım deyə. Bəlkə də bu ərazidən asılı bir şeydir. Ərazidən asılı. Bayanda zatda biraz eşitdiyimə görə. Şərq sonu var. Şərq bu Avstriya, bu Bavariya tərəfdə biraz var. Bir də hansısa bölgə demişlər, adı yadımdan çıxıb. Yəni, bəzi irqçi olan bölgələr var. O da sizə tam şeyləmirlər, hiss elətdirmirlər onu. Azca hiss eləsəniz, üzlərinə vursanız, sıraz özlərini yığışdırırlar. Açığı nəsə hiss eləsəniz, üzlərinə vursanız, özlərini yığışdırırlar. Yəni, naqlı, belə deyək, üzünüzə irqçilik eləyə bilmirlər, eləmirlər də onu. Bəlkə hiss eləmədiyiniz məqamlarda eləyə bilmirlər. Məsələn, deyək, bu ən çox şeydə rast gəlinir. Başı bağlı xanımlarda, hicablı xanımlarda rast gəlinir. Məsələn, CV göndərirlər, baxırlar, siz bilmirsiniz arxa fonda haqqınızda nə düşünürlər. Baxıb qərar verə bilirlər ki, bu başı bağlıdır, bunu götürməyə. Bəzən bəlkə bu cür qərarlar verə bilərlər. Amma normalda götürəndə Berlin özündə
o qədər baş bağlı var ki, heç Bakıda o qədər yoxdur. Mən baş həkimlər görürəm doktora, yəni başı bağlı baş həkimlər var bir başı. Yəni Bakıda heç o qədər baş bağlı hicablı xanımlar yoxdur. Ona görə də mən hələ bu şeydə görməmişəm, qərb tərəfdə. Mən özümə qarşı hələ irqçiliyi hiss eləməmişəm. Bəlkə diliniz zəif olsa, çox zəif olsa biraz şey eləyə bilərlər, aqressiv yanaşa bilirlər. Diliniz zəifdirsə, irqçiliyə aidiyyəti olmayan bir aqressiv var orada. Ki öz dillərini sevirlər deyə haqlı olaraq deyir ki, hə, mənim dilimi bilməlisən. Amma məndə də bir şey oldu doktor. Necə? İlk getdiyim gün, düşdüyüm gün Almaniyaya, sağ olsun şey Məmməd Əmin doktorla bir söhbət eləyirdi. O mənə şey nömrə ilə bağlı məsləhət görmüşdü ki, bəs falan nömrə al. Girmişəm mağazaya. Xanım dəndə iş var idi. Nömrəni götürmüşəm. Bir də belə elədi. Bu deyir konturlu deyir. Təzədən bir dənə 20 avro verir. Təzədən vermişəm nömrəmi verib. Deyir bəs telefon bilsən necə şey hesablamaq lazım düzəltmək. Deyirəm yoxdur izah elə. Dedim mənli deyir get. Ab qalmışam ortada. Yəni şeydir. Tamam məni yola verdi. Dedi ki sən mənim dilimi yaxşı danışmırsan falan filan. Dedim danışma nə adət var sən bu işi görməlisən. Görmədi. Göndərdi mən sağ olsun özüm getdim evdə bir 200 saat işləyib sonunu tapıb. Belə bir şey oldu amma ondan artıq olmayıb hər halda məndə də şükür. Yəni nə bilim mənə gəlir ki bundan sonra biraz çətinliklər olacaq biz aprobasiyona və keçəndən sonra inşallah səninlə bir aprobasiyon izamı da eləyərik. İnşallah. O vaxta qədər mən qalsam belə deyək. Açıq arada biraz həvəsdən düşdüyüm məqamlar olur bu şeyin qrupla zadla bağlı. Amma yenə də inşallah o vaxta daha yaxşı layihələr həyata keçirərik. Qrupla bağlı da bir şey demək istəyirəm doktor. Deməli mən başladığım müddətdə necə oldu? 2017 dekabrında yavaş-yavaş axtardım bu Almaniya məsələsi ki, bəs mən nə edə bilərəm falan. O arada sizin qrup yox idi. Və sizin qrupdan haradasa 2 dəqiqə yığasım materialları 3 ay axtardım. Sizə də yazmışdım Nərman doktora da, başqalarına, Məmməd Əmin doktora o vaxtın tanışı, ona da yazdım. Hərə bir məlumat verdi, yığıldı. Ondan sonra hazırlaşdım. Fikirləşin ki, mən A2-də olanda sizin qrup yaradıldı. Mən tam səmimi deyirəm, yəni sizin qrup olmasa bura mən özüm gələ bilməzdim, mən hansı şirkətlə gələrdim 90%. Çünki həm qrupdan çoxlu adamlarla tanış olursan və hər hədən bir məlumat götürürsən, sadə bir şey, sizdən bir dənə Skype məlumatını götürdü, mən nə qədər qabağa saldı. Məsələn, Toğru var, yəni tanıyarsınız, məsələn, bir yerdə hazırlaşırdıq, inşallah o da gələcək. Məsələn, o mən bir dənə məlumat verdi, mən 2000 qabağa saldı, yoxsa şirkətə gəlib 2000 manat pul verəcəkdim. Yəni, bu kimi şeylər, hə, o, bu qrupun ona görə çox böyük təsiri var. Bir də ki, məsələn, kiçik qrupdur, amma Afro qrupu burdan böyükdür, amma mən görmürəm Afro qrupunu kimsə bir FSB təcrübəsini paylaşsın və ya Afro təcrübəsini paylaşsın. Ona görə inşallah... Hə, yəni mən açıq çalışıram ki, konkret və belə deyək, dəyərli məlumatlar olsun. Yəni, boş-boşuna kimlərsə məşğul eləməyək. Mən fikirləşirəm ki, tək bizim qrupun elə məlumatlarını oxuyub... Tək ondan işlər hamısını görə bilər. Öz üzərində işləyən bir adam... Bütün yolları özü keçə bilər və keçənlər də var. Yəni, indiyə qədər 25-30 nəfər ən az mən tanıyıram ki, hansı ki, qrupdan tanış olmuşuq, qrupdakı məlumatlar əsasında bura gəlib çıxıblar, hamısında sevinirik, ən azından tez-tez görürsünüz. Elə birisi də mənəm, doktor, yəni bütün qrupdakı məlumatlar da əsas. FSB alanları, inşallah indi gələcəkdə aprobasiyonu da alarsam, onu da mütləq paylaşarıq. Həvəsdən düşmə. Yox, həvəsdən düşməyə xoğdu yox, bura gəlmişəm, da bura gələndə kim düşməmişəmsə. Bir də şey, qrupa bir şey məsləhət vermək istəyirəm, qısa kanka şirkət nə iş birisi iş görməsin. Hə, çünki ona mən az qalmışdı iş görməyə. Yəni, adam bizim düşmanım arzulamaram da o şirkətləri. Yəni həqiqətən çox fırıldaq bilmirəm əksəriyyətdir. 90% o 10%-ni tanımadığım üçün deyirəm. Yoxsa 100% deyirəm. Yəni adam bir şey soymağa çalışırlar. Sonra da işi getdi. Sənlə mənki bitdi. Yəni belə bir məsələ. Ona görə yəni... Həm də şirkət hətta sizin işinizi görsə belə, hətta belə deyək də, həqiqətən o işi görmüş olsa belə, siz bura gəlib çıxandan sonra o işləri özünüz görmədiyinizə görə, o bürokratik işləri özünüz görmədiyinizə görə, gəlib bir sürprizlə rastlaşırsınız, gəlib burada tamam məlumatsız olursunuz, gəlib düşürsünüz bura, hə, indi nə edim? Şirkət sizi bir yerə qədər gətirə bilir, ondan sonra deyirsiniz ki, hə, indi nə edim? Ondan sonra sizə daha çox... Sadə bir şey deyim, doktor, məsələn, özümdən misal götürür, mən bir dənə şirkətin iş gördüm, o da əslində bilirdim o kimlər deyən, nəsə, məcbur qalıb gördüm, nəyə görə? 25 gün sonraya FSB-ni saldım, viza işini həll edə bilmirdim termin götürməyi, ona görə viza ilə bağlı müraciət elədim. Fikirləşin, şey, bu bank hesabına pul yatırmışıq. Mən dedi ki, sən narahat olma, Almaniyada filan bank var, gedərsən oraya, oradan özünə təzə konto açacaqsan.
Hər açamadım. Səndə tamamilə fərqli bir şey var imiş. Orada da sağ olsun yenə Almaniyadakı məsəl üçün həkim Məmməd Əmin doktor məsəl üçün orada da kömək oldu. Dedi ki, bəs başqa bir variant var. O olsun da mənim də məqsədim yəni, odur. Ancaq özün həll edirsən. Onlara güvənmək olmur. Mənim məqsədim odur ki, Almaniyaya gələn və Almaniya FSB verən və yaxud da aprobasyon alan həkimlərimiz, hansı ki bu qrup vasitəsilə gəliblər, bir-birlərinə kömək eləsinlər. Yəni mən okey, mən eləyirəm, eləməyə çalışıram, amma hamıya mən çatmaya bilərəm. Kimlərəsə də yazmayıb, hörmətsizlik kimi anlaşılmağını istəmirəm. Çalışıram ki, kimsə nəsə sual verəndə tez cavabını verək ki, şey olmasın. Yəni, o insan da təbii ki, bu yolları keçir və o çətinlikləri görür. Mənim sadəcə istəyim odur ki, Almaniyaya gəlmiş və Almaniyada artıq Fashberg Grubungu vermiş, aprobasyonu vermiş, oturuşmuş həkimlərimiz bu işdə müəyyən qədər öz təcrübələrini paylaşsın. Düz deyə, hamıda o vaxt olmur, onu da başa düşürəm. Hamının o həvəsi olmur, onu da başa düşürəm. Amma bacardıqları qədər. Mətən soruşur ki, FSB və FSB-yə ancaq protokolla hazırlaşırsınız, yoxsa kitabla? Məsələ Rheinland-sa, Rheinland-da özünün şəxsi materialları var. Bir də ki, internetdən tapması, məsələn, müəyyən bir falları, DMT difteriz nədir, onu necə terapi edirlər, internetdən tapılır. Amma plan qurulmalıdır, belə deyək. Amma başqa FSB-lə eşitdiklərimə görə... Behandlung Assistenz kitabı məncə çox yaxşı kitabdır. Mən ona baxmışam. Qəşən kitabdır. Prosto mən necə oldu, onu başladım, başlayan kimi də buraxdım, bilmirəm niyə. Müəyyən bir səbəblə görə hövsələm çatmadı. Bilirsiniz, bu FSB məsələsi elədir ki, mən düşünürəm ki, məsələn, çox adam gedir, şey oxuyur, məyallı kitabın adı yadından çıxdı, Memorix-i. Məsələn, mən məsləhət görmürəm. Mən məsləhət görmürəm onu FSB üçün. Çünki approach-un hazırlaşan adamı belə çətin gəlir o. Ondan sonra, məsəl üçün, standart sizin qrupdakı materiallar var və yaxud da internetdə də çıxır materiallar. Onlarla örgənsə daha yaxşı olar, deyə düşünürəm. Belə, Nərman, çox sağ ol ki, təcrübələrini paylaşdın. Minnətdaram. Sənə bundan sonraki işində uğurlar. Siz də üzrünüz, biraz vaxt uzun oldu. Bəzi texniki problemlər oldu. 2 saat seçdi. Yayın 2 saat seçdi. Amma deyəcək səbr eləyib hamı. Ümumiyyətlə, sona qədər izləyən hər bir izləyiciyə təşəkkür edirəm. Öz belə deyilir. Bizim öz kurgumuz var. Balaca, amma öz kurgumuz var. Hansı ki, daim izləyənlərdir. Əgər siz də yeni təzə izləyirsinizsə və stomatologsunuzsa, bu kurga, belə deyək, bu qrupa qoşulmaq istəyirsinizsə, hansı ki, bu qrupa qoşulan uşaqların çoxu həqiqətən də məqsədli insanlardır. Yəni, onsuz da məqsədi olmayan, elə belə, qoy baxım görüm necədir deyənlər tez bazar qaçıb gedirlər, bu çətini dözməyib. Həqiqətən, bürokratik işlər çox çətin olduğu üçün stomatologiyada, belə deyək, Milvida, son bu sualı da cavablandıraq. Mən də bir məqsəd görüm, ondan sonra iki başlayıq. Milli viza üçün kontrolda nə qədər pul olmalıdır? Ay üçün harasa 2000 manat, təxmini 1000 avro belə deyək. Məsələn, 3 ay üçün 2841 avro belə yükləmişdim mən. Bir də məsləhətim nədir, doktor? Çox adam şeydir, Almaniya məsəl üçün gəlmək istəyir, amma ümumiyyətlə plan nədir bilmir, nə formada olmalıdır, necə olmalıdır. Və məsələn, B2-yə gəlib çatıb məndən soruşan adam var ki, hə, mən rezidenturaya necə müraciət edə bilərəm? Mən nə rezidenturası, hələ nə qədər işim var məntiqlə baxanda. Ona görə mən məsləhət görürəm ki, bu sırf Almaniya məsələsinə aiddir. Əvvəldən plan qurulsun ki, yəni bəs plan şeylər görmədiyə, maddiyyat da onun üçün aiddir, hər şey aiddir. Ondan sonra ona görə bax, büdcə planlaması da onun hər şey olmalıdır, planlama olmalıdır. Yəni, onlara mütləq, yəni büdcəniz çatacaqmı? Mən də ona görə deyirəm. O hamısı da sizin qrupunuzda, yəni ətrafı yazılıbdır. Əvvəl məsələn mənim vaxtımda elə idi ki, mən də çox çətinlik çəkdim, çünki bilmirdim. Qismətli oldu ki, B2-yə çata-çatdı uje məlumatları yığdım ətraflı. Amma onun planı mütləq qurulmalıdır, mənə gəlir ki. Hə, yəni bir çizdiyiniz bir şey olmalıdır. Yəni bir yol olmalıdır və məqsədiniz olmalıdır. O məqsədə çatmaq üçün də o mərhələlərə baxın. Mərhələlərə baxmamışsa, qrup yenə də YouTube kanalda mərhələlər də var. Yəni təzə qoşulanlara deyirəm, burada bizi izləyən, daimi izləyənlər də var, öz kolleqalarımız var. Daimi izləyənlər onsuz da bilirlər, bütün mərhələləri bilirlər. Çünki mən bəzən suallar gəlir, məsəl üçün, təzə yeni başlayırlar və həqiqətən istəyirlər, məsəl üçün, məqsədi var, amma struktur bilmir, indi mən yazıq 3 aya öyrəndiyim şeyi necə 3 dəqiqəyə mən izah edə bilərəm, onu görə deyirəm ki, bu belə qrupda ətraflı var, yəni hər şey yazılır, oradan baxa da bilərlər rahatlıqla. Evet.
Təşəkkür edirəm Nərman, çox sağ ol. Bizi izləyənlərə də çox sağ ol deyirəm. Sağ olun ki, izlədiniz. Qeyd edim ki, ümumiyyətlə kanala baxanların 60% kanala abunə olmayıb. Kanala abunə olun ki, gələcəkdə yenə də canlı yayımlarımız olacaq, tez xəbər tuta biləsiniz deyə. Özünüzə yaxşı baxın, gecəniz xeyirə qalsın. Üzrlü isəniz, bugün texniki problemə görə biraz gec qoşuldu Nərman doktor. Bəli. Üzr istəyin hər kəs. Hər birinizin gecəniz xeyirə. İnşallah hər birinizdə uğurlarınız bol olar. Uğurlarınız bol olsun. Sağ olun. Sağ olun doktor, minnətdaram. Sağ olun.